Gözəl payız səhərində sabahınız xeyir olsun. Yeni ayın başlanğıcı bütün Azərbaycanın üçün, bütün dünya üçün düşərli və uğurlu olsun. Bugün payız özünü göstərməkdədir, sözün əsl mənasında. Səhər yuxudan oyandıq və baxdıq, gördük ki, bir balaca kürəkli, bir balaca çiskinli payız səhəri açıldı. Qoy açılan səhər havanın necə olması bizim əhval-ruhiyyəmizə təsir etdi. Başladığımız, bax, bu dəqiqədən etibarən biz sizə xoş əhval-ruhiyyə arzulayırıq. Bizim ol, dedi proqramımıza. Rəşad, sən də bizim tamaşaçıların olmağı təklif edirəm sənə. Sabahın xeyir olsun. Sabahın xeyir olsun. Hamınızı salamlayıram, əziz kollektivimizi. Bizim əziz, dəyərli, sevilən, seçilən tamaşaçılarımızı, daimi tamaşaçılarımızı, hansı ki, getdiyim tədbirlərdə olsun, nə bilim, el arasında olsun, proqramımız haqqında xoş sözlər söyləyirlər, gözəl sözlər söyləyirlər. Təbii ki, bir aparıcı kimi, bir televiziya işçisi kimi bu məni qanadlandırır. Ona görə mən əziz tamaşaçılarımı sizə üst tuturam. Bu gözəl gündə, bu tarixdə, noyabrın birində hamımızı xoş gördük. İstər Azərbaycanda yaşayan soydaşlarımız, istər şəhərimizin qonaqları, olsun, Azərbaycanımızın qonaqları və ya istər bütün dünyaya səpələnmiş soydaşlarımız olsun. Xoş gördük sizi paytaxt Bakıdan. Bax, bu Azərbaycan televiziyasının mədəniyyət kanalının bu doğma, bu isti studiyasından, baxmayaraq ki, noyabrın artıq biridir, amma qəlblərdə, könüllərdə yenə də istilik, yenə bir ilıqlıq hökm sürür. Mən buna tam əminəm. Elə buradan hamınızı salamlayırıq. Gözəl, xoş günlər, xoş zaman keçirmək ümidi ilə biz proqramımıza artıq həmkarım Səvinə ilə, bahəm bütün heyətlə
başlamaq istəyirəm. Yeri gəlmişkən sənə o deyilən xoş sözlər təbii ki, bütün yaradıcı heyətimizin uğurudur. Bəli. Ki, hal-hazırda da hamısı iş başındadır. Uğurlar arzulayırıq dostlar sizə. Ümid edirik ki, bu 3 saat ərzində həqiqətən də keyfiyyətli sözün əsl mənasında uğurlu bir veriliş proqramını biz tamaşaçılarımıza təqdim edəcəyik. Əslində, bugün verilişimizə Rəşad İlyasovun ifası ilə başlamağımız da bir təsadüf deyil. Proqramımız boyunca izləsəniz, bunun da səbəbini biləcəksiniz. Proqramımıza gəldikdə isə şanlı, şərəfli, qələbəyə, zəfərə gedən yolun 36-cı günündəyi tarix təkrarlanır. Bəli, o qürurlu tariximiz təkrarlanır. Artıq qələbəmizin ikinci il dönümünə gedirik. Çiçəklənən doğma Qarabağımız bugün göz önündədir. Həqiqətən də doğma Qarabağa, doğma Şuşamıza biz mədəniyyətimizi qaytardıq. Tarixin izi ilə addımlayırıq bugün və iki il keçir bizim o qələbəmizin üzərindən. Bəli, çox sayılı günlər qalıb bizim o zəfər tariximizə, qələbəmizə. Təqribən bu günü də artıq başladıq. 8 gün. Bir həftə. Bəli, 8 gün bizə ayırır. Belə deyək ki, yəni bu günü də çıxmaq şərti ilə. Biz 2 il bundan qabağa da proqramımızda təbii ki, toxunacaq. O günlərdə biz nələri yaşadıq, sevinci yaşadıq, qürur hissini yaşadıq. Gün bə gün, saat bə saat irəlilədik qələbəmizə doğru. İtkilərimiz təbii ki, bunlar öz yerində ruhları şad olsun. İgid oğullarımızın, şəhidlərimizin onların ruhu qarşısında daima bizi başa əyirik. Amma təsəllimiz Azərbaycan torpaqlarının bərqərar olması və Azərbaycan yenə öz gücünü, qüdrətini bir daha həm dünyaya, həm regiona sübut etdi və biz bugün bu gözəlliklərdən danışacağıq. Hansı ki, Qarabağımızda, azad Qarabağımızda, gözəl Şuşamızda və bir sıra Qarabağın bir sıra dilbər görüşələrində o həyat necə qaynayır? İnsanlar sanki, keçən proqramda dedim, valla sanki bir film kimi, sanki bir nağıl dili yürək olar, belə bir məsəl var. Elə biz nağıl dilindən də irəli, sanki orada 20 ilin alp havası var, gedişatı var, 20 qiyaslı böyük layihələrin təməli qoyulur. Bir sıra tədbirlər keçirir orada, həm mədəniyyət mövzusunda, həm iqtisadi sahədə bir çox tədbirlərin təməl qoyma mərasimləri keçirir. Təbii ki, bu bizi bir Azərbaycanlı olaraq çox sevindirir, çox qürurlandırır. Hələ bugün, bax, bu qürur hissindən proqramımıza söhbət açacaq. O ki, qaldı bizim səhər çağının öz konsepsiyasına, belə deyək, öz formatına Azərbaycanda və dünyada baş verən mədəni prosesləri, ən son mədəni prosesləri bizim əməkdaşlarımız sizin üçün seçib hazırladılar. Təbii ki, mənim də fikirlərim var, Səbinə xanımın da əlavələri var. Yəni, proqramımız boyu bunları eşidəcəksiniz, görəcəksiniz, tamaşaçılarımız. Bunlar da bizim canavarlar. Komandir. Qabda çıxı görmə. Elə ki, 4 kilometrdən qabağa vırsın. Düzünə. Biri görsə düzünə. Azərbaycan haftalardır işğalcı Ermənistana qarşı böyük bir mücadilə veriyor. The Nagorno-Karabakh conflict. Наследки конфликту, який з новою силою спалахнув на Кавказі. Armenia and Azerbaijan. Current fighting. Türkiyə hər zaman Azərbaycanın yanındadır. Azərbaycan yalnız deyil və bu siyasi və mənəvi dəstək bu gün də davam edir. Ermənistan silahlı qüvvələri tərəfindən Azərbaycanın Tərtər, Ağdam, Göranboy, Ağcabədi rayonları ağır artilleriya və digər atıcı silahlardan atəşə tutulub. Ermənistan silahlı qüvvələri humanitar atəşkəsi pozmağa davam edir. Hədəflər bu cür mülkü yaşayış evləridir. Bir daha Ermənistanın qeyri-insani davranışını göstərir. Ermənistanın da nə yaptığını və ateşkəsi hər səfərində bozduğunu hər kəs görür. Right now we're between the positions of the Armenian army, which is over there, and the Azerbaijani forces, which are stationed right over this hill. Zəngilan rayonu sahəsində gedən döyüşdə zərərsizləşdirilən düşmən bölmələrindən hərbi qənimət kimi silah və sursat götürülüb. Əgər Ermənistan artıq öz çirkin əməllərindən əl çəkərsə, o zaman atəşkəs təmin ediləcək və
və məsələnin həll edilməsi danışıqlar masasında olacaqdır. Bizim Astanasındayıq. 2 il ötür şanlı, şərəfli qələbəmizin üzərindən 8 gün qaldı. 2 il öncə yaşanan hadisələr bu gün də bizə qürur verir. O tarixi hadisələrin şahidi olmaq, tarixi zəfərimizin şahidi olmaq hər bir Azərbaycan vətəndaşı üçün böyük qürurdur. Proqramımızı davam etdiririk. Bəli, sağlam olmaq ümumiyyətlə bütün uğurlara gedən yolun açarıdır deyərdim. Ona görə də özümüzə yaxşı baxmaq, daha gec qocalmağın sirləri nələrdən ibarətdir? Bax, bunu bilmək lazımdır. Hər zaman məsləhətlərimizə çalışırıq ki, bu mövzulara toxunaq. Yeri gəlmişkən, çay Azərbaycan xalqının ən çox tələbatı olan bəli, bir içkidir deyərdim. Amma çayın da bəzi növləri var ki, bu da insan sağlamlığına müsbət təsir edir və qocalma prosesini ləngidir. Ləngidir, bəli. Sözünə qüvvət, Səbinə, bizim məşhur bir çay bahnımız da var. Emin Sabitoğlu bəstəsidir. Orada da çox gözəl bir sətirlər keçir. Deyir, istidə də çay içirsən, insanın yanğısı yatır. Soyuq havada da çay içirsən, isti şəkildə içilir. Təbii ki, bədənə bir immunitet gəlir, bir istilik gəlir. Yəni, bu çay Azərbaycan insanının həyatında elə belə yer alıb ki, bol çay içsin mərcanı. Ölməz sənətkər. Min bir dərdin dərmanı çay. Valla bu sözlər doğrudan da boşu-boşuna deyilməyib və bunlar hal-hazırda öz təsdiqini tapır. Necə ki, biz sizə növbəti bir məlumatı vermək istəyirik. Hansı çaylar qocalmanı bir az ləngidir və insanı daha gənc, daha gümrah saxlayır. Mən bir neçəsini bilirəm, amma bizim əməkdaşımız, daha doğrusu məsul redaktorumuz Aynura xanım, bax, sizin üçün bu xəbəri seçib hazırlayıb. Belə ki, alimlər yeni ilmi işləri ilə 3 bitki çayının qocalıq əleyhinə təsirini sübut edib. Həkim nutrisiolog Igor Strokov bu bitkiləri açıqlayıb. Rooibos, hibiskus və mate bədənin oksidləşdirici stresi və sərbəst radikallarla mübarizəsini təmin edir. Orqanizmi qocaldan da məhz bu iki amildir. Oksidləşdirici stres hüceyrələrin bərpasını azaldır, neyrodegenerasiya və mitoxondrial disfunksiyaya səbəb olur. Yəni əsəb pozğunluğu və mədə turşuluğuna səbəb olur. Baxmayaraq ki, bu qocaldıqca təbii prosesdir. Amma indi yaşlanma daha tez başladığı üçün, əziz tamaşaçılar, hətta gənclərin orqanizmində sərbəst radikallar çoxaldığı üçün beyin hüceyrələrinin dəyişilməsi prosesi gedir, yəni yaşlanması prosesi gedir. Bu da bizim sizə təqdim etdiyimiz çaylar və bu çaylarda söylədiyimiz kimi gəncləşməni uzadır, qocalığı bir balaca ləngidir. Buna səbəb zərərli həyat tərzi ola bilər, əziz tamaşaçılar. Bəs bəllidir, siqaret, qidalanmada pozğunluq, radiasiya, daha sonra artıq çəki, bilirsiniz, insan artıq çəki çox-çox həddindən ziyadə ziyandır və bu çaylar bir növ bu xəstəliklərin qarşısını alır. Məsələn, rooibos çayı qırmızı çaydır, hibiskus çayı da qırmızı rəngdə olur. Mate isə yaşlı rəngdədir. Cənubi Amerikanın qədimdən məşhurlaşan çaylarıdır. Bu yeri gəlmişkən Azərbaycanda da bu bitkilər çox geniş yayılıb. Bir növ ətirşah, Səbinə, ətirşah bitkisidir və sadaladığımız bu çaylar ətirşah fəsiləsindən olan bitki növləridir. Və nə yaxşı ki, artıq bu cür çayları, istənilən bitkini asanlıqla tapmaq imkanımız var. Bəli, marketlərdə də var, aptekərlərimizdə də var və yetər ki, bunları doğru, düzgün şəkildə. Əsas olur ki, istifadə etmək vərdişini artıq həyatımıza tətbiq eləyə və yeri gəlmişkən çox gözəl məqama toxundun. Elə mətndə də qeyd olunmuşdu ki, insan sağlamlığı çox önəmlidir, vacibdir və yeri gəlmişkən gənc yaşda artıq problemlər yaranmağa başlayır. Bunun da səbəbi nədir? Fast foodlardır. Daha çox küçə yeməkləri ilə qidalanmağımız gənc yaşda qocalma prosesini sürətləndirir. Nə edək? Bol tərəvəzlərdən, meyvələrdən istifadə eləyək. Şükürlər olsun ki, bugün Azərbaycanda istənilən meyvəni və tərəvəzi tapmaq mümkündür. Mövsümünə uyğun olaraq istifadə eləyək. İnanın ki, onlardan aldığımız fayda ömür boyu bizə sağlamlığı təmin etməyə qadirdir. Mənim iki əlavəm var sözlər və birincisi... Diqqətlə dinləyəcəm. Bəli, birincisi... Təcrübədən danışacaqsan. Yox, təcrübə yox. Əvvəla insan
öz bədənini, orqanizmini tanımalıdır. Bu çox gözəl bir şeydir. Sanki ilk olaraq elə həkim özünsən bu əsnada, bu sırada. Mütəxəssislər də sözünə qüvvət. Bunu hər zaman deyirlər ki, insanın birinci həkimi özü olmalıdır. Bəli. Və doğru düzgün şəkildə bu çaylardan, bəlkə yadınızda olar, yəni necə bir ara itburnu çiçəyi, bu şpovnik deyirdilər Rusçada, bir ara çox istifadə olunurdu, amma onun da zərərli tərəfləri var. Sadəcə əndazədə və hansı xəstəliyə bu çaylar davadır, dərmandır, mütləq və onu nəzərə saxlamaq lazımdır. Bir də ki, bir məqam var. Ekspornuyla da bərabər çox gözəl olur, onu tək dəmləyəndə də çox gözəl olur. Və çaya qatanda da bir də bir məqam var, yəqin ki, böyüklərimizdən eşitmişik bu misalı, deyir ki, cavanlığından ahıllığın üçün saxla. Yəni, erkən yaşlarda biz bunlara nəzarət eləməliyik, erkən yaşlarda bu məqamlara aydınlıq gətirməliyik və nəzarət eləməliyik ki, yaşlandıqca bir balaca gecikmələrlə falandan həyatımız daha da gözəl olsun, rəngli olsun, əziz tamaşaçılarımız. Bəli, həyatımız gözəl olsun, o gözəllikləri görən, əbədləşdirmək istəyən insanlar da var ki, onlar fotoqraflardır. Yeri gəlmişkən bilirsiniz ki, tez-tez müsabiqələr keçirilir və o müsabiqələrdə də bu cür fotoqrafların işləri birincilik uğrunda mübarizə aparırlar. Bu dəfə də ən yaxşı mənzərə fotoqrafı nominasiyası üzrə müsabiqənin qalibləri artıq müəyyən olunub. 2022-ci ilin landşaft fotoqrafiyasından danışacaq və bu fotolar bizi ovsunlayacaq. Bəli, ilin landşaft fotoqrafiyası mükafatları dünyanın hər yerindən bir çox istedadlı fotoqrafların işini nümayiş etdirməklə Britaniya mənzərəsinin möcüzəsini və gözəlliyini özündə vəsf edir. Fotoqrafiya müsabiqəsi Britaniya mənzərəsini fotoqrafiya vasitəsilə ruhlandırmaq məqsədi daşıyır. Bu ilin may ayından başlayan müsabiqənin nəticələrinə oktyabrın 23-də yekun vurulub və bugün sizi müxtəlif nominasiyalar üzrə qaliblərin işlərini görməyə dəvət edirik. Diqqət ekrana. Bəli, 12 iş hal-hazırda sizə təqdim olunur, əziz tamaşaçılar. Elə yaradandı. Bu görüntülərə baxandan sonra bu fikirlər bir daha öz təsdiqini tapır. Bəli, flora və fauna aləmi ilə həqiqətən də dünyanın bütün ölkələri möhtəşəmdir və xüsusilə payız gələndə elə bizim təbiətimiz, ana yurdumuz göz önündə canlanır. İlin bütün fəsilləri Azərbaycanınıza yaraşır, amma payızın da öz gözəlliyi var, o saralan öz yerini digər yarpaqlara verən, xəzər yaradan, bax o payız yarpaqları göz önündə canlanır. Havanın şıltaqlığı, bir gün sərin, bir gün yağış, bir gün çiskin. Qarşıda bizi nələr gözləyir? Təbii ki, yaşayacağıq, görəcəyik. Və fotoqraflar da və rəssamlar da, sənət adamları da bu fürsəti qaçırmırlar. Necə deyərlər, belə bir söz birləşməsi ilə uşaqlıqdan beynimizdədir. Qızılı payız onların əsərlərində özünü bu və ya digər şəkildə göstərir. Bir az əvvəl Vaqif Gərayzadənin xalq artisti Aygün Kazımovanın repertuarından şəkilimi çək mahnısı səsləndi. Səbinə, orada belə bir ifadə çox xoşuma gəlir, deyir, qəlbimin şəkilini çək. Bəzən insanlar fotoqraflar şəkilləri çəkirlər, yaradırlar, amma hər hansı bir obyektin o ruhunu
üzə çıxartmaq, hər hansı bir insanın qəlbini üzə çıxartmaq, onun duyğusunu ön plana çəkmək, mən düşünürəm ki, burada həddindən ziyadə çox professionallıq tələb edir və hər insan da təbii ki, bunu alındıra bilmir. Sadəcə şəkil, təsvir, görüntü deyil, danışan şəkillər deyirlər. Şəkildə ruh olmalıdır. Bəzən siyah-bəyaz, ağ-qara şəkillər də insana çox məqamları deyir. Nəsə, biraz uzaqlara getdim mən. Foto müsabiqələrdə də qalib olmaq üçün təkcə təsvir etdiyim mənzərə önəmlidir. Burada qəlbini, ürəyini qoymalısan ki, bəli, bu detala üstünlük verilir, bəli. Qalib olasan. Biz davam edirik. Yeri gəlmişkən elə hava şəraitindən danışırıqsa, bir sıra ekstrem idman növləri və yaxud da ki, ekstrem, belə deyək də, yaşadan bəli, nüanslar var ki, onlardan da biridir. Paraşütdür. Necə? Mən çıxmışam. Bəli, paraşütdən inmişəm. Necə hissləridir? Çox, ilk əvvəl biraz təlaşlandım, biraz qorxdum. Aha. Amma sonra gördüm, çox gözəldir. Bu Ağdəniz bölgəsində, Türkiyəni biz Aralıq dənizi bəli, söylüyürük. Hə. Orada bir çox dənizi, sahili belə uzaqdan, uzanan sahil, dənizlə sahilin qovuşması. Mən dəfələrlə izləmişəm o prosesi, aha, amma risk edib, belə deyək, o həyəcanı yaşamamışam. Amma düşünürəm ki, 2023-cü il bunu etmək İnşallah. Üçün heç də pis deyil. Hər insanda fərqli olur, yəqin ki, hər insanda fərqli olur hisslər. Yəqin ki, riskləri gözə almaq lazımdır. Yeri gəlmişkən, elə Kapadokiyada olanda, orada hava balonları var idi. Onlarla uçmağa düşünürdüm, yəni göy üzünü səyahətə çıxmaq üçün, amma risk etmədim. Bu yaxınlarda da eşitdim ki, o balonlardan birində bir problem olmuşdu. Bəli. Hətta bir insan həyatını itirmişdi. İstənilən halda həyat risklərdən ibarətdir, amma adrenalin yaşamaq üçün belə ciddi bir addım atmağa dəyər. Məncə adrenalin ən gözəl elə musiqidədir. O birinci növbədə. Vallahi, onunla qeyri-şərtsiz razılaşıram sənin bu fikrinlə. Mən musiqidən aldığım o feyzi, bir dəfə bir dostum demişdi, bir balaca şişmandı, qoy bunun bir məzəli tərəfində danışın. Keyfiyyətli mahnı, keyfiyyətli musiqi də önəmlidir. Hal-hazırda əməkdar artist Rəşad İlyasovun ifası səslənir. Bu heç təsadüfü deyil, bizimlə bərabər qalın. O dostum demişdi, mən bir meydan aldığım feyzi heç nədən almıram. Dedim, bəllidir, Məhməzim, bəllidir. Biraz şişman insan idi, Allah hamısına can sağlığı versin. Amma mən o musiqi, o ortama uyğun musiqi yerinə düşəndə, keyfiyyətli musiqi sözünə qüvvət, gözəl Azərbaycan musiqi də doğru düzgün icra olunanda insana doğrudan da çox xoş təsir bağışlayır. Bilmirəm, mən azərbaycanlıyam ona görə və yaxud sənət insanıyam, musiqini dəyərləndirməyə çalışıram ona görə. Məncə hamının qəlbində var. Hər birin qəlbində, bəli, musiqi ilə haradasa bir vəhdət var deyərdim. Əhvalımız pis olanda da, yaxşı olanda da, həyəcanlı olanda da, sakitonda hər zaman o musiqiyə ehtiyacı biz duyuruq. Müşfiq demişkən, ruhun ehtiyacından danışardıq, gülərdik. Və adrenalinə gələk. Gələk, bəli, yeri gəlmişkən elə bir nəfər xanım, hansı ki paraşütlə səyahətə çıxmışdı zamanında. İzmir səmalarında. Aha, bax görürsünüz. Vaxtında o lazımı addımı atmasaydı, bəlkə də hər şey heç də yaxşı nəticələnməzdi, yekunlaşmazdı. Çox tez tərpənib, Səbinə, çox tez tərpənib. Bəli, buyur. Bu təhlükə ilə üzləşib, niyə görə? Çünki paraşütlə səmada olarkən müvazinətini itirərək sürətlə yerə doğru yuvarlanıb. Yaxşı ki, elə son saniyədə Son saniyədə artıq o əlavə paraşütü açmaq belə deyək, ağlına gəlib, bilmirəm orada necə olubsə, özünü itirməyibsə. Macal tapıb. Əvvəla mən belə başa düşdüm ki, orada təzyiq problemi olub. Çünki yuxarılarda insanın bəzən təzyiqi qalxır, bəzən əksinə təzyiq enir. Amma xanımın, necə deyərlər, bir el məsəl var. Deyir, anası namaz üstəymiş. Belə bir məsəl var. Yəqin ki, bu da qədər bir qismətdir. Və belə bir maraqlı xəbəri əziz tamaşaçılarımız sizə çatdırdıq. Baxaq, səsi də var. Baxaq. Tamam, çok güzel.
Bəli, əziz tamaşaçılar, bələdçini izlədik. Bizim proqramımızdan sonra hansı proqram sizin zövqünüzə uyğundursa, buyurun, Mədəniyyət kanalı sizi bax belə gözəl layihələrlə sevindirir, əziz tamaşaçılarımız. Hələliksə bizim səhər çağındasınız, 1 noyabr tarixini bərabər yaşayırıq. Bəli, 1 noyabr tarixi dediyi yeri gəlmişkən elə Füzyat jurnalının yarandığı tarixdir. 1 noyabr 1906-cı ildə Füzyat jurnalı ilk dəfə işıq üzü gördü. Belə ki, məcmuamizə Füzyat adı təsadüfə verilmiyor. Bu nam həyatdan təbii olaraq təvəllüd ediyor. Füzyat ləfzon feyzin cəmil cəmi olub rifah və bərəkətə, bolluğa, maddi və mənəvi neymətlərin bolluğuna, tərəqiyyət və kəmalətin şəniyyəyi təcəllisinə dəlalət edərsə də, fəqət əsl məhfumu səadət və ələlxüsus səadəti mənəviyyətdir. Həqiqi, zövq və səfalərdən ibarət bir səadəti mənəviyyədir. Bu fikirləri Əli bəy Hüseynzadənin baş redaktorluğu ilə 1906-cı ilin noyabr ayının 1-də Bakıda nəşr olunan Füzyat jurnalının ilk sayında müəllifin dilindən yazılmışdı. Hacı Zeynalabdin Tağıyevin maddi vəsaiti hesabına nəşr olunan jurnalın redaksiyası da elə onun malikanəsində yerləşirdi. Ziyalılarımız, ədəbiyyatşünaslarımız Füzyatı ən möhtəşəm mətbuat orqanı adlandırmaqla yanaşı, bu dövrü Əli bəy və Füzyat dövrü adlandırırlar. Füzyatçılıq ilk növbədə çərizmə, əsarətə qarşı türk xalqlarının mənəvi birliyini təcəssüm etdirməklə yanaşı, dövrün ədəbi, siyasi qüvvələrində öz ətrafına toplamağı bacardı. 20-ci əsrin ilk 10 illiyində milli şuurun, özünü dərkin əsas daşıyıcısı olan jurnal, dünya ədəbiyyatında məşhur olan yazıcı və şairlərin əsərlərini və məcmualərini çap etməklə Avropa mədəniyyətində təbliğ edildi. Tolstoy, Höte, Russo, Montesquieu kimi görkəmli simalar haqqında ətraflı və dəqiq məlumatı Azərbaycan oxucuları ilk dəfə məhz Füzyatda əldə etdilər. 20-ci əsrin ədəbiyyatını nəinki Molla Nəsrəddinsiz, eyni zamanda Azərbaycan ədəbiyyatında və mətbuatında müstəsna xidmətləri olan Füzyatsız da təsəvvür etmək qeyri-mümkündür. İlk nəşrindən 115 il ötən Füzyat yaradıcılarını bu gün də ehtiramla anırıq. Azərbaycanlı alim, ictimai-siyasi xadim Professor Budaq Budaqovun xatirə günüdür. O, Azərbaycanın müasir coğrafiyasının geomorfologiya, landşaftşünaslıq elmi məktəblərinin banilərindən biridir. Budaq Budaqov mindən çox əsərin, o cümlədən məqalə və monografiyaların müəllifidir. Alimin rəhbərliyi ilə coğrafiya üzrə 50-yə qədər elmlər doktoru və fəlsəfə doktoru hazırlanıb. O, bir sıra xarici ölkələrdə keçirilən beynəlxalq miqyaslı elmi konferanslarda məruzələrlə çıxış edib. 1 noyabr şair, publisist jurnalist Talih Həmidin xatirə günüdür. Şair 1975-1980-ci illərdə Bakı Dövlət Universitetinin jurnalistika fakültəsində təhsil alıb. 1980-ci ildə Gənc Jurnalistlərin 2-ci Ümumi İttifaq, 1984-cü ildə Gənc Yazıçıların 8-ci Ümumi İttifaq müşavirələrində iştirak edib. Şeirləri və publisistik yazıları təkcə Azərbaycanda deyil, bir çox ölkələrdə işıq üzü görüb. Bir sıra mətbu orqanlarda, Ulduz jurnalında şöbə müdürü, Yeni Fikir qəzetində baş redaktor vəzifələrində çalışıb. Azərbaycanın görkəmli kino aktrisası, xalq artisti, prezident təqaüdçüsü Elmira Şabanovanın doğum günüdür. Azərbaycan Film Kinostudiyasında 30-a yaxın bədii filmdə çəkilib, sonra bir müddət ara verib. 1977-ci ildə Bədbəxtliyin Astanasında qısa metrajlı bədii film ilə kinoya qayıdan aktrisa, 80-ci illərdə bir-birinin ardınca kino, radio və televiziyada maraqlı obrazlar yaradıb. Onların arasında yazıçı Anarın senarisi əsasında və rejissorluğu ilə çəkilən Qəm Pəncərəsi filmində ustalıqla oynadığı Həmidə xanım obrazı mühüm yer tutur.
Amerikalı pedaqoq, yazıcı, ünsiyyət nəzəriyyəsinin yaradıcısı Dale Carnegie tarixin bugünü xatırlanır. New Yorkda natiqlik sənəti üzrə kurslar aparan Dale insani münasibətlərlə maraqlanmağa başlayır. 1936-cı ildə işıq üzü görən Dostu Necə Qazanmalı və İnsanlara Necə Təsir Etməli adlı kitabı Dale-in həyatını büsbütün dəyişir. Bir il ərzində milyon nüsxədən çox satılan bu kitab tezliklə 14 dilə tərcümə olunur. Onun kitabları indi də bütün dünyada çox populyardır. Yazıçının insanlarla ünsiyyət mövzusunda yazdığı yararlı kitablardan biri də Dostları Necə Qazanmalı, İnsanları Necə Təsir Etməli adlı kitabıdır. Bu kitab 15 milyon nüsxədən çox satılıb və oxucular tərəfindən rəğbətlə qarşılanıb. Türkiyə Respublikasının 9-cu prezidenti, müxtəlif dövrlərdə 5 dəfə Türkiyənin baş naziri, siyasi xadim, Azərbaycan Milli Elmlər Akademiyasının fəxri üzvü Süleyman Dəmirəl tarixin bugünü dünyaya gəlib. 1964-cü ildə Ədalət Partiyasının rəhbəri, 1965-ci ilin fevral ayında baş nazirin müavini və həmin ilin oktyabr ayında baş nazir vəzifələrində çalışıb. 1 noyabr 2013-cü ildə Türkiyə ilə Azərbaycan arasında dostluq əlaqələrinin möhkəmləndirilməsində xüsusi xidmətlərinə görə Türkiyə Cumhuriyyətinin 9-cu prezidenti Süleyman Dəmirəl şərəf ordeni ilə təltif edilib. Şair Məmməd İsmail 1 noyabr tarixində dünyaya gəlib. 1964-cü ildə Bakı Dövlət Universitetini, 1975-ci ildə Moskvada SSRİ Yazıçılar İttifaqı nəzdindəki 2 illik ali ədəbiyyat kursunu bitirib. 1998-ci ildə Filologiya Elmləri Namizədi elmi dərəcəsini alıb. 14 yaşından bədii yaradıcılıqla məşğuldur. 1970-ci ildən Azərbaycan Yazıçılar Birliyinin və Azərbaycan Jurnalistlər İttifaqının üzvüdür. Türkiyənin Çanakkale 18 Mart Universitetində professor kimi elmi fəaliyyətlə məşğul olub. 1969-cu ildə hazırladığı Azərbaycan televiziyası tarixində ilk milli proqram olan Odlar Diyarı silsilə verilişlərə görə Azərbaycan Jurnalistlər İttifaqı tərəfindən televiziya tarixində ilk dəfə Qızıl Qələm mükafatına layiq görülüb. Ay, biz davam edirik. Həqiqətən də 1 noyabr tarixinə olan təqvim kifayət qədər zəngin idi. Proqramımızın davamında biz yenidən qidalanma mövzusuna qayıtmaq istəyirik. Yeri gəlmişkən, elə saatlarımız hal-hazırda 08:33 dəqiqəni göstərir. Tam səhər yeməyi vaxtıdır. Ümid edirik ki, masanızın üzərində olan qidalar sağlam qidalardır. Nuş olsun hər birinizə deyirik və unutmayaq ki, günün keyfiyyətli olmağının əsas və başlıca səbəblərindən biri doğru düzgün səhər yeməyidir. Nuş olsun hər birinizə, hörmətli tamaşaçılar. Bir gözünüz bizdə, bir gözünüzə süfrədə olsun. Təbii ki, nuş eləyin o hazırladığınız, sevgi ilə hazırlanan qidalara. Bugünün tarixinə nəzər saldıqda isə qeyd etmək istəyirik ki, 1 noyabr tarixi Dünya Vegan günüdür. Bugünün tarixinə bərabər nəzər salaq görək, onları elə digər qidaları qəbul edən insanlardan hansı xüsusiyyətlər fərqləndirir? Belə ki, Ümumdünya Vegan günü Vegan Cəmiyyətinin 50-ci il dönümündə 1994-cü ilin noyabrın 1-də təsis olunub. Vegan sözü Donald Watson tərəfindən ingilis mənşəli vegetarian sözünün ilk 3 və 2 son hərfindən yaradılıb. Bu termin əsası Watson tərəfindən 1994-cü ilin noyabrın 1-də Londonda qoyulub. Vegan cəmiyyətində istifadə olunmağa başlanılıb. Veganizm sərt vegetarianlığı nəzərdə tutan həyat tərzidir. Veganlar yalnız bitki mənşəli, yəni tərkibində heyvan mənşəli komponentləri tamamilə istisna edən məhsullarla qidalanırlar. Onlar təkcə ət və balıq məhsullarından deyil, həm də heyvan mənşəli hər bir məhsuldan, məsələn, yumurta, süd, hətta baldan da imtina edirlər. Veganlar dəri, xəz, yun və ipək paltarlardan, bax, mən bunu bilmirdim açığı, yəni heyvan məşəli paltarlardan, bura söyləyirəm bir daha, dəri, xəz, yun, ipək paltarlardan, ha belə heyvanlar üzərində sınaqdan keçirilmiş məhsullardan belə. Burada təbii ki, kosmetik vasitələr və yaxud dərman preparatları da ola bilər. Onlardan necə da... düşünürsən? Belə yaşamaq çox çətin deyir, Rəşad. Biz qonağımıza soruşarıq bu barədə. Yeri gəlmişkən, Rav Vegan Şef Esmira xanım Həsənovanı biz dəvət eləmişik, təbii ki. Onunla bağlı məhz bu həyat tərzinin sirlərini öyrənəcəyik. Bəlkə də proqramımızdan sonra
hal-hazırda alışdığı həyat tərzinə dəyişib vegan olmaq istəyənlər də olacaqlar. Çox doğru dedin. Məhz bu onlar üçün həyat tərzinə çevrilib. Bəlkə kimin üçünsə adi bir menyu ola bilər, müəyyən təamlar ola bilər, müəyyən tərəvəzlər ola bilər, amma məhz həyat tərzinə çevirən insanlar haqqında biz bu gün istəyirik danışaq. Daha doğrusu qonağımız elə özü bu barədə bizə müfəssəl məlumat verəcək düşünürəm. Rav vegan şef Esmira xanım Həsənova bizimlə bərabərdir. Yollanaq studiyamızın. Xoş gəlmisiniz Esmira xanım. Sabahınız xeyir olsun. Belə mən baxıram maşallah Esmira xanımın dərisi, üz cizgiləri, saçları, hər şey qaydasındadır. Kifayət qədər sağlam qidalanmağından xəbər verir əslində bu göstəricilər və çox dadlı, ləziz təamlarla bu gün studiyamıza gəlmiş. Sabahınız xeyir olsun. Çox sağ olun. Çox sağ olun. Bu gün sizin bayramınız. Sağ olun. Siz artıq ətraflı məlumat verdiniz. Mənə danışmağa heç bir söz qalmadı. Və çox inanırıq ki, təcrübələrinizdən gözəl məlumatları bizimlə paylaşacaqsınız. Və çox gözəl qeyd elədiniz ki, bu bir həyat tərzidir. Çünki mənə verilən ən böyük sualdır budur ki, necə yaşayırsınız? Necə, yəni bu sizə çətin deyilmi? Doğrudan da artıq insan bunu həyat tərzinə çevirdikdən sonra ona çox rahat olur. Bilirsiniz mənə nə maraqdır, Esmira xanım? Bu həyat tərzini seçməyə insanları nə vadar etməlidir? Və yaxud da ki, sizi nə vadar etdi ki, siz bizdən fərqli olaraq tamam fərqli bir qidalanma üsulu və yaxud da ki, həyat tərzi seçdiniz? Burada böyük bir faktorlar var. Sağlamlıq da, sonra dünyaya baxır. Yəni artıq fərqli baxış. Bəli, dünyaya fərqli baxışla başlayır insan. Və mənim sağlamlığımda olan bəzi problemlər mən bunu keçmək üçün hansısa yollara əl atdım. Aha, deməli sizin sağlamlığında müəyyən problem yarandığı bəli. Üçün siz bu yolu seçdiniz. Belə deyək. Baxın bizim dədə babalarımız, gəlin biz baxaq 90 il, 100 il yaşayıblar. Onlar qoyun əti yeyiblər. Qoyun, yəni təbii inək yağı ilə bəslənəblər. Nehrə yağı ilə bəslənəblər. Təbii bal qayma. Təbii. Siz təbii qeyd edirsiniz, ancaq hal-hazırda təbiidən çox da əsər alan məhsul. Çətin də olsa indi də təbiilər var, orqanik adı altında bəli təqdim olunur. İndi bizim yaşam tərzimiz də o dərəcədə deyil, bizim babalarımızın dövrünün. Amma belə ətraf mühit o qədər təmiz deyil. Bəli. Və düşünürsünüz ki, bu qidalanma rasionu sizi qutara bilər? Yəni, mən artıq 8 ildir bu fikirlə yola çıxmışsınız. 8 ildir mən bu yoldayım və öz evlatlarıma da bunu yaşayırıq. Biz ailəlikcə bu yoldayıq. Və görürəm ki, doğrudan da uşaqlar da sağlamdır, yəni onların da heç... Gələk xarici görünüşə, biraz əvvəl həmkarım belə maraqlı bir fakta toxundu. Sizin xarici görkəminiz indi, gəlin belə danışaq da. Yəni, adi insanlardan, normal insanlardan seçilmirsiniz. Gəlin açıq deyək, rəng, ruh, daxili və xarici gözəllik, mən belə düşünürəm, həbahəngdir, bir-birini belə deyək ki, tamamlayır. Yəni, bu faktorlar var da, hə? Bəli, bilirsiniz. Yəni, sağlamlıq nöqtəyi nəzərindən demək istəyirəm. Siz özünüzü bir başqa cür, ya zəiflik, ya qan təzyiqi problemi, ya necə? Heç bir problem. İlk başlayanda oldu mu belə simptomlar? Bəli, ilk başlayanda insan bilmir necə qidalansın, nədən başlasın. Yəni, hansısa bir yola çıxmışsan, sadəcə axtarırsan ki, haradan gəlsən daha düzgün olar. Və araşdırdıqca, özünə rasion təqdim elədikcə və bu hasan da olmağa başlayır. Ən əsası düzgün qidalanmaq lazımdır. Düzgün qidalanmaq. Yəni, vegan olmaq o demək deyil ki, sən heç bir tərəvəzdən istifadə eləmə, hazır qidalardan. Yəni, biz indi baxsaq, bu veganlıq da bir marketingə çevrilib. Hazır vegan məhsullar verirlər. Amma onun tərkibinə baxanda çox ziyanlıdır. Mən onu həmişə deyirəm ki, yəni, Ziyanlı nə heyvan mənşəli var, yoxsa ki... Heyvan mənşəli deyil, kimyəvi qatqılar, xüsusi dadlar qatırlar. Və yarım fabrikat məhsullar. Ənənəvi, yəni bu kalbasa filan oxşadılmış. Yəni mən onları biraz qəbul eləmirəm. Çünki dad axtarmayaq. Dad axtarmayaq. Bəli. Sizin qida rasionunuza nələr daxildir? Mən bollucam tərəvəzdən istifadə edirəm. Paxlalılardan, çərəzlərdən, meyvə qurulardan. Və çalışıram ki... Özüm hazırlayım ki, yəni... Xanımlar, bu arada mən sizə bir məqam söyləyim. Bizim bir qonşumuz var, çox baməzə insandır, özü də tibb işçisidir. Hə, bu yemək mövzusunda biraz həssas insandır da, Səbinə. Hə, belə bir söhbətlər keçir, sizin kimi veganlardan danışırıq, söhbət edirik. Birdən mən söylədim ki, çox sakit adam olurlar, çox rahat, çox belə relaxda. Bir insan var, biraz otlu, alovludur, biraz emosionaldır. Onun təsiri var. Onlarda təsir. Mən ona vurğuladım ki, bəs onlar belə...
Bu da deyir, yox, ondan irəli gəlmir. Onlar ət yemirlər, heyləri olmur. Biz də gülmüşük. Yəni, bu nə dərəcədə doğrudur? Yox, bilirsiniz, o bilirsiniz nə deməkdir. O agresiya insana heyvani xarakterlərə... Oradan gəlir, bəli, deyirsiniz. Əslində, o, yəni, araşdırmalar da onu göstərir ki... Biraz da qulaq atsaq, mən də imtina edəcəm. Buyurun, gəlin. Yəni, əslində, agresiya yaradan, yəni, o doğrudan da o heyvani, heyvanlara məxsus olan bir xüsusiyyətdir. İnsanlar ətik azaltdıqca görürsünüz ki, insan biraz həlim olmağa başlayır, həyata baxış gözəl olur, yəni... Tam hər bir şeyi olduğu kimi qəbul edirsən. Yeri gəlmişkən, dünya şöhrəti Leonardo da Vinci, Mahatma Gandhi, Frans Kafka, Lev Tolstoy, bu məşhurların adı bəli, kifayət qədərdir ki, onlar elə uzun illər öncə vegan olublar. Bugün də sizin də qeyd etdiyiniz kimi məşhurlara, Einstein belə yeri gəlmişkən vegan olub. Amma bugün də bu ənənə davam etməkdədir. Mənə xüsusilə sizin rasionunuza daxil olan isti yeməklər, ana yeməklər maraqdır. Nəyə görə? Çünki biz Azərbaycan xalqı biraz çox yeyirik. Yəni, biz doymaq biraz problemi var deyərdim. Yəni, salatlar bizim üçün atışdırmalı və yaxud da ki, soyuq qəlyanaltı şəklində gedir. İsti yeməklərdə bax, rasionunuza nələr daxil edir? Mən çalışıram bu ənənəvi bizim ağız dadımıza olan milli yeməkləri vegan variantına çevirirəm ki, həm o dadı itirməyək, həm ənənəmiz unudulub getməsin bu veganlıqda, həm də ki, biraz fərqlilik olur. Yəni, onu da qeyd edim ki, bu il mən öz ad günümdə qərara gəldim ki, bütün qonaqlara vegan qidalar nümayiş edeyim. Doğrudan da onlar hamı ət yiyən idi məndən fərqli olaraq. Onlar hamısı dedi ki, çox fərqli və dadlı bir dadlarla tanış oldular. Yəni, isti yemək də, salat da. Mənim üçün, şəxsən mənim üçün dolmanı, kiftəni və aşqaralı, bəli, aşqaranı heç nə ilə əvəz etmək mümkün deyil. Yəni, mənim üçün çətin bir yoldur. Baxmayaraq ki, tərəvəzlərlə aram çox yaxşıdır. Amma mütləq o tərəvəzlərin yanında bir parça ət olmalıdır. Mən ətsiz qala bilərəm, amma balıqsız əti yəm. Hətta biz Norveçdə səfərimiz vardı, orada bir gözəl... Tam cənnətə düşünsən ki, balıq cənnətində. Otelimiz bilirsiniz necədir. Oslonun ən uca nöqtəsində, orada da bilirsiniz yamacda, şəhər belə yamacda salınıb və qatar da zaman-zaman tunelə daxil olur və o maralların arasından keçir. Maral təamı da orada, maral yeməyi də hər qonağa verilmir. Açıqı bizə təqdim olundu. Mən orada balıqsız qala bilmədim. Təbii ki, dəniz ölkəsi, balıq, qızıl balığın bir sürə fəsillələri var orada və səhər yeməyində oteldə mən balıq yeməkləri yedim. Gördüm, qızlar biraz, qrupda olan qızlar biraz fərqli baxırlar. Səhər-səhər balıq yemək, bu nə dərəcədə? Dirəm, mən neyinim, sevirəm də balığı. Yəni, səhər yeməyinə balığı da salıram. Amma siz tam fərqli bir qidalanmadır bu. Mən yosunlardan istifadə edirəm. Məsələn, dəniz yosunlarından. Bu balığın... Balığın tamını ondan alırsınız. Balığın tamını yox, yəni vitamin olaraq eyni tərkibdə. Mən bir dəfə yemişəm dəniz kələmi, dəniz yosunu. Tamam. Nori, yəni. Bəli, bəli. Yəni, onu siz istifadə eləsəz. Yapamətməsində. İncimliyim. Bilirsiniz necə? İnsan ağız dadı, bu dildə olan reseptorlar. Onları alışdırmağa ehtiyac var. Zaman keçdikcə, şüurlu şəkildə qəbul elədikcə, yəni çox asan doğru. Esmirə xanım, 21 gün deyirlər, hə, Səbinə? 21 gün, əgər o... Məsələn, mən şirinədən demək olar. Demək olar, yox, ümumiyyətlə, şəkərdən. Şəkərdən, belə deyək. Mən də çox imtina etmişsiniz. Qlukoza sayılır da, ondan imtina eləmişəm, qətiyyən ürəyim istəmir. Yəni, sizdə də bu belədir, 21 gündən sonra... 21 gündən sonra hüceyrələr yenilənməyə başlayır, bərpa olur. Yəni, bilirsiniz necə, o ölmüş hüceyrələr artıq məhv olur və yeniləri əmələ gəlir. Aha, o yeniləri necə bərpa edək, necə edək ki, onlar hər zaman özünü aktiv saxlasınlar. Az sonra bu barədə danışacaq və gözəl bir sandviç də hazırlayacaq, vegan sandviç olacaq. Qısa fasiləmiz var, fasilədən sonra studiyada görüşəcəyik. Bəli, əziz tamaşaçılarımız, efirimiz davam edir 1 noyabr 2022-ci il tarixindən düşən səhər çağıda bərabərliyimiz davam edir və bizim səhər çağının sevilən, seçilən və daimi rubrikalarından birini hal-hazırda istəyirik sizə təqdim edək. Bəli, bu rubrika kömək ilə biz dünya rəssamlıq sənətinə bir nəzər salırıq. Sözün qısası söhbət Vernisaj rubrikasından gedir ki, bu rubrikada məşhur türk rəssamı Xəlil Paşa haqqında sizə istəyirik ki, ətraflı məlumat verək.
Bəli, Payızın bütün tonlarını, bütün çalarlarını öz əsərlərində ərsəyə gətirən rəssamlar həqiqətən də çox böyük insanlardır. Çünki qəlbləri böyükdür, baxış tərzləri ilə dünyanın bütün gözəlliklərini bax bu cür tablolara həkk etməyi bacarırlar. Yeri gəlmişkən elə bugün dünyanın ən məşhurlarından deyərdim və xüsusilə Türk rəssamlıq məktəbi nümayəndələrindən biri Xəlil Paşa məhz 1 noyabr tarixində dünyaya göz açıb, onun yaradıcılığına bərabər nəzər salacaq. Bəli, 1857-ci ildə İstanbulda dünyaya göz açdı Xəlil Paşa. Atası Səlim Paşa məktəbi hərbiyənin əsasını qoyanlardan biri olub. Xəlil Paşa rəngkarlıq təhsilini Parisdə alıb. Məşhur rəssam Jean Leon'un emalatxanasında çalışıb. Fırça ustası klasik və realist üslubların təsiri ilə bir çox əsərlər yaradıb. Sənətçi yaradıcılığının ilk dövrünə aid olan əlcəkli qadın portreti ilə məhz Parisdə bürünc medal qazanıb. Vətənə döndükdən sonra isə boğaz sahillərini, qayıq kölgələrini impresionist üslubda kətana köçürüb. Xəlil Paşa Türk rəsmində işıq problemi ilə məşğul olan ilk fırça ustasıdır. Onun tələbələri arasında tarixdə ilk qadın rəsm müəllimi kimi tanınan Müfidə Kadri də var. Xəlil Paşa həm də Misir sarayına rəsmi gətirən sənətkar olaraq da tanınır. Rəssam qız və emalatxanası, sahildə paşa və ailəsi, gök su dərəsinə baxış, kərvansarayda xalçaçılar, baxçada qadınlar əsərlərinin müəllifidir. Ay dostlar, çox sağ olun. Bu musiqi ilə sanki biz o İstanbulu, o dövrləri, o zamanları yaşadıq. Xəyalən mən o dövrlərə getdim. Dövrünün o həqiqətlərini, o görüntülərini əsərlərində yaşatmağı bacarıb. Xəlil Paşa, proqramımızı davam etdiririk. 1 noyabr tarixidir. Əslində, 1 noyabr tarixində dünyaya gələn, dünyadan köçən insanlar var ki, hər birinin yaradıcılığına nəzər salırıq. Yeri gəlmişkən elə Şuşa Xanəndəlik Məktəbinin də görkəmli nümayəndələrindən biri Seyid Şuşinski bugün xatırlanır, əziz tamaşaçılarımız. Bəli, Seyid Şuşinski haqqında istəyirik sizə məlumat verək. Azərbaycanımızın ən görkəmli ustad sənətkarlarından biri və pedagoji fəaliyyəti ilə də çox sevilib seçilən xanəndəmiz haqqında istəyirik sizə məlumat verək. Müəllimi Cəbbar Qaryağdıoğlu onu şərq musiqisinin incisi adlandırırdı. Söhbət, söylədiyimiz kimi, Şuşa Xanəndəlik Məktəbinin görkəmli nümayəndəsi, nadir və gözəl səsə malik olan gözəl pedagog, sənətkar, ustad Seyid Şuşinskidən gedir. 1889-cu ildə Füzuli rayonunun Horədiz kəndində anadan olan xanəndə ilk musiqi təhsilini, muğamın sirlərini müəllimi Mir Mövsün Nəvvabdan, daha sonra isə Cəbbar Qaryağdı oğludan öyrənir. Ustad sənətkarlardan aldığı dərsin sayəsində ən mürəkkəb muğamların öhdəsindən belə məharətlə gəlirdi Seyid Şuşinski. Elə bu peşəkarlığı ilə də çargahı mayədən yox, məhz mənsuriyədən, yəni zildən başlayaraq böyük bir şövqlə oxuyurdu. Onun yaradıcılığında Hafiz Şirazi, Məhəmməd Füzuli, Seyid Əzim Şirvani qəzəllərindən Hüseyin Cavid və Mirzə Ələkbər Sabir şeirlərinə xüsusi bir keçid var. O, Azərbaycan musiqisində mübariz ruhlu mahnıların ilk ifaçısıdır. O, çahargahdan başqa mahur, nəva, məsnəvi, osmani, arazbarı, heyratı kimi muğamların ifaçısı olmaqla yanaşı, novator sənətkar kimi bir çox muğamları yeni variantda da oxuyub. Rast Humayun, Qatar Bayatı, Şur Şahnaz, Rasta və Kürdü Şahnazda dilkəşi də ilk dəfə Seyid Şuşinski ifa edib. Onun unudulmaz ifaları bugün də sevilərək dinlənilir. Mərhum və əvəzsiz sənətkarımızı böyük ehtiram və
hörmətlə anırıq. Ustad sənətkarımızın ruhu şad olsun. Onun pedagoji fəaliyyətindən əziz tamaşaçılarımız, istəyirəm sizə bir-iki cümlə bəhs edim. Hal-hazırda Azərbaycan səhnəsində, yəni orta nəslin gözəl xanəndələri, ifaçıları məhz Seyid Şuşinski şinelindən çıxıblar. Seyid Şuşinski məktəbinin layiqli davamçılarıdır. Mən siyahını artıra bilərəm. Elə bu yaxınlarda dünyasını dəyişən Azərbaycanımızın görkəmli xanəndələri, əməkdar artist. Digər ifaçılarımız olsun, Allah can sağlığı versin, dəyərli xalq artisti, esteri xalq artisti Zeynəb xanım xanlar var, onun ən layiqli davamçılarındandır və Zeynəb xanım onun fikirlərindən ibrət alaraq məhçargahı qadınlar arasında ilk ifa eləyib və tarixə düşüb. Dəfələrlə qeyd edilir ki, Seyid müəllimin tövsiyəsi ilə mən bu çargahı oxudum, yəni ondan qabaq xanım xanəndələrimiz çargah oxumamışdılar. Yəni bir çox sənətkarlarımız olsun, məhz Seyid məktəbində Elmira xanım Rəhimova, gözəl dəyərli xalq artistimiz, bir çox ifaçılarımız Seyid məktəbindən qaynaqlanıblar və bugün Azərbaycan musiqisini layiqincə bütün dünyaya təmsil edənlər sırasında. Ruhu şad olsun böyük sənətkarımızın deyirik və davam edirik. Tarixi kadrlardı, həqiqətən də Azərbaycan muğamına öz dəst xəttini qoyan Seyid Şuşinskini bugün anırıq. Orada dahi bəstəkarımız Fikrət Əmirov da gördü, yaracı insanlar. Xan Şuşinski, Səbinə, mənim illər bundan əvvəl bir klipim çəkildi Bakının Buzona kəndində və onun layiqli davamçılarından, tələbələrindən, o da pedagoji fəaliyyətinlə çox məşhur olub, Nərman Əliyev, yəni Buzonada, deməli, bağ evinin kənarında onun üçün bir gözəl, balaca bir xudmanı ev tikib ki, müəllimi gələndə hər zaman 3 ayı burada qalsın, dincəlsin və mənim orada klipim çəkildi Seyidin dincəldiyi evdə. Orada mən klipim çəkildi, çox gözəl anlar yaşadım. Ruhu şad olsun, xatirələrdir, çox, eynən. Təmiz bağ evi, Bakı bağlarının evi, təmiz belə. Yeri gəlmişkən sənə öz fəaliyyətindən danışdın. Bu yaxınlarda, çox sağ olar, biz kulisdə biraz danışdıq, kollektivimizlə, Səbinə də ona ehəm vurur. Böyük məmnuniyyətlə mən istəyirəm bu xəbəri sizə çatdırın. Belə ki, Şuşa ili çərçivəsində biz bu barədə Səbinə xatirində də proqramımıza məlumat vermişdik və Milli Konservatoriyanın rektoru, dəyərli xalq artisti Siyavuş Kərimi qonağımız olmuşdu. Çünki onun fikri idi, onun ideyası idi və bu fikri də ilk olaraq o başlatmışdı. Şuşa ili çərçivəsində Azərbaycan Milli Musiqi Alətlərinin festivalı keçirilir. Hələ bu ildən başlayıb. İlk olaraq bizim tarımız Azərbaycan tarı, daha sonra kamançamız, ondan sonra nəfəsli, milli nəfəsli alətlər və artıq gəldi Kanun festivalına. Dünən, bugün, sabah, yeri gəlmişkən sabah mən də çıxış edəcəm. Arzu edənlər Milli Konservatoriyaya buyura bilərlər. Giriş sərbəstdir. Onu da sizə qeyd edeyim. Saat 15:00-da başlayır. Çox gözəl kanun bayramı yaşanır. Kanun təntənəsi. Xanım əfəndilər elə gözəl icra edirlər. Xaricdən gələn qonaqlarımız da var. Mən də orada səhnə alacağım. Bu böyük şərəf mənə də nail olub. Xülasə, gözləyirik sizi. Uğurlar arzulayırıq. Bütün heyətə inanırıq ki, müvəffəqiyyətlə baş tutacaq. Sənin günündür, Rəşad. Əslində, bugün elə proqramımızda müxtəlif məqamlarda oldu ki, mən bu niyansa toxundum. Bəlkə də o
həssas tamaşaçılarımız, diqqətli tamaşaçılarımızın gözündən qaçmadı. Bugün Azərbaycan Respublikasının əməkdar artisti, Mədəniyyət Kanalı ailəsinin sevimli üzvü Rəşad İlyasovun doğum günüdür. Ürəkdən təbrik edirik bütün yaradıcı heyətimiz adından. Eşitmirəm, eşitmirəm. Təbrik edirik. Sağ olun. Düşünürəm ki, xoşbəxt insansan ki, bütün gözəl xüsusiyyətləri Allah sənə nəsib eləyib. Amma ən önəmli məqam ondan ibarətdir ki, yaxşı sənətkar olmaq ola bilər, yaxşı ifaçı olmaq ola bilər, gözəl səsə malik olmaq ola bilər. Amma əsl insan olmaq, keyfiyyətli insan olmaq, bütün o xüsusiyyətləri özündə cəmləmək hər insana nəsib olmur. Ən önəmlisi odur ki, sən xalqımız tərəfindən sevilirsən, əsas odur ki, sən dövlətimizə, ölkəmizə layiq vətənpərvər bir insansan. Elə işlədiyimiz müddətdə mən ən böyük sən bu xüsusiyyətini kəşf etmiş oldum. Və ən böyük arzun da həyata keçdi, Qarabağımız azaddır, getdin, oxuyur vətən layihəsi çərçivəsində, orada da ifa etdin. Hər dəfə qeyd edirdin ki, bu doğum gününə ən gözəl hədiyədir ki, artıq 2 ildir ki, qalib ölkənin, qalib vətəndaşı kimi o doğum gününü qeyd edirsən. Yeri gəlmişkən, Səbinə təşəkkür edirəm sənin bu təbriklərin bütün heyətimiz adındandır. Sənə minnətdaram. Çox sağ olun, Nesmirə xanım. Həmkarım çox gözəl bir məqama toxundu. Yeri gəlmişkən, elə 2-3 gün bundan əvvəl o Oxuyur Vətən layihəsi Laçında efirə getdi və çox gözəl bir ajataj yarandı. Bəli, sözün yaxşı mənasında həm musiqçilər, həm bizim xalqımız çox gözəl bunu dəyərləndirdilər və orada mən Laçın mahnısını akustik versiyada kanunumla bərabər özü Yeni Laçın, Şəhriyar Dəlgəranının sözlərində Yeni Laçın üçün yazılmış bir sətirlər, bəli, qalib Laçın üçün bunu oxudum. Arzum həyata keçdi və bugün də çox xoşbəxtəm nəyə görə? Çünki bu barədə biz bir dəfə efirdə bizə ekspromptum qonaq dedi ki, mənim ad günümdür və biz o məqama toxunduq ki, ad günündə insan iş başında olmağı bu insan üçün Allah Taala tərəfindən mən düşünürəm, böyük bir lütfdür, böyük bir mükafatdır. Mən bugün səhər efirdəyəm, axşam da biz iki səhnəm var, möhtəşəm, gözəl əyləncə mərkəzlərin birində özüm Bugün Mədəniyyət kanalında da yeri gəlmiş, gəl, Rəşad İlyasovun yaradıcılığından bəhs olunacaq. Çox maraqlı, heç yerdə eşitmədiyiniz məqamlar orada. Anonsa baxdım bayaq, çox gözəl hazırlayıblar. Bəhruz bəylə də çox maraqlı bir dialogumuz oldu, söhbətimiz oldu. Fikirləri aydınlıq gətirdik. Mən təşəkkür edirəm sizə. Mədəniyyət kanalı sağ olsun, var olsun. Bizim dəyərli qədirşünas xalqımız sağ olsunlar, unutmurlar. Telefonumda hələ bir 70-ə qədər mesaj var. Açmamışam, vaxtım yoxdur. İnşallah hamısını birər-birər dəyərləndirəcəm. Hamısını öz ehtiramımı, sevgimi, saygımı göstərirəm buradan, təşəkkür edirəm. Bizim səhər çağının mənə bu verdiyi fürsətdən istifadə edirəm. Hər kəsə minnətdarım. Çox sağ olun, təşəkkür edirəm. Bu fürsəti yaradan Mədəniyyət kanalına, səhər çağı rəhbərliyinə, yaradıcı heyətimizə təşəkkür edirik. Var olun deyirik, proqramımızı davam etdiririk, ənənələrə sadiq qalırıq və əsas məqamlardan biri səhər yeməkdir. Hal-hazırda da yemək. Yerinə çıxdı ya ad günündə bu gözəl təam. Bir şam olsaydı bu sendviçlərin üzərinə şam da qoyub üfrəyirdi. Çox doğru, hə. Ola bilər, bizə görünür, şam da gəldi. Hər şey ola bilər. Bəli, biz yeri gəlmişkən qeyd edək ki, vegan sendviçlər hazırlayırıq. Bunun üçün bizə lazımdır. Pomidor, xiyar, ənənəvi, kahı yarpaqlarından istifadə edir. Amma burada bir dadlı, ləzzətli, hətta çox gözəl. Ətri gəlir, bayaqdan deyirəm, bu nə sehirli qoxudu gəlir, sən demə bu hazırladığı xüsus. Mənə də gəldi, Aysa, kahı da yanladı, qarışdı. Gözəl, çox, çox. Bu hazırladığım noxudun suyundan hazırlamışam. Mən elə bilirəm, bu xamadır. Xama deyil, çünki xama olsaydı, içində yumurta olacaqdı, veganlar isə yumurta istifadə etmirlər. Tam xamanı əvəz edəcək bir qidadır. Bəs o bəyazı nədən almışsınız? Noxudun suyundan. Noxudun suyu, mən artıq bilirəm. Noxudun suyu, duru yax, duz istiyot, xardal. Siz onu bilin. Səbinə, səsə çox xeyirdir ya, noxud suyu. Yəni, aparıcılar və ifaçılar bundan yararlanır. Artıq rasyonumuza əlavə eləyəm. Mən düyü suyu sevirəm, həlim. Hə, həlim. Yəni, onu atmaq xeyirdir, asmayı, yəni istifadə eləyin.
Dadını bilmirəm əziz xanımlar, görünüşü çox maraqlıdır, çox gözəldir. Baxın, qasığın suyu, noxudun suyu, düyünün suyu, hər şeyin əslində suyunda da bir fayda var. Bəli, düyünün suyunu hətta bu Kitay, Asiya ölkələrində onlar saç üzüklərini maska edirlər. Amma yəni ki, bişmiş yox, çiy düyünün suyu. Bəli, çiy. O həlim qalır. Biz onu adətən atırıq və onu düyünün suyunu siz bitkiləri oyla sulasaq. Bəli, hətta yumurtanı qaynadanda belə deyirlər ki, onun tərkibində o qədər minerallar olur ki, onu soyudun, soyuq olduqdan sonra dipçəklərinizə, güllərinizə onu verin. Banan qabığı çox faydalıdır. Yəni, burada hansı nəticəyə gəlirik? Hər şey elə ən faydalısı təbiətin özündədir. Çalışaq ki, bu tərəvəzlərdə də mövsümündə bu tərəvəzlərdən istifadə edirik. Baxın, qışda pomidor, xiyar daha çox tərkibləri uyğun deyil yemək üçün, bəs onda hansı tərəvəzlərdən, salat qismində? Siz, məsələn, kabaçıqı, yəni kabaq dediyimiz, onu istifadə edə bilərsiniz. Gürkələm çeşidi. Gürkələmi, bəli. Kələm, adi qırmızı kələm, iceberg kələmi, yəni onları hamısını əvəz eləmək. Bir də mən çalışıram, bu quru meyvələri özüm quruduram. Mən də quruduram. Sosu bir aparat aldım, düzdür. Sobada da etmək olar, amma mən də bir 7 mərtəbəli bir soyuducu aparat almışam. Daha doğrusu quruducu, çox gözəl. Bəs onlar olmayanda xanımlar eyvanda? Eyvanda da olar, hətta üzümü belə ipə salıb, mən balkonda misal, eyvanda qurutmuşam. Çox gözəl olur, digərlərindən fərqli olur. Əsas odur ki, nə ediriksək də, ürəkdən eləyək. Nuş olsun deyirik hər birinizə. Veqanlar günü münasibətilə bütün veqanları təbrik edirik. Başda İsmira xanım olmaqla. Rəşad müəllim də bu gözəl gündə doğulub. Bəlkə də bugün işarədir. Bəli. Yaxın zamanda eşitsək ki, Rəşad müəllim də veqan olur. Yəqin ki, buna təəccüblənməyəcək. Çox sağ olun xanım. Esmira xanım, təşəkkür edirik. Çox sağ olun deyirik sizə. Auranızla bizi oxusunlar da səhərdən. Təşəkkür edirik. Təmların da dadına baxacaq. Həm biz, həm də operatorlar. Mütləq, mütləq. Biz devam edirik. Yeri gəlmişkən məşhur rəssamın əsəri inanmayacaqsınız. 70 il baş ayaq nümayiş olunub. Məşhur bir komediya yadıma düşür. Azərbaycan televiziyasının layihəsi idi. Qaynatasına hədiyə edir, abstrakt şəkildə. Qaynata deyir ki, bəs axı qaynanan qaldı, istəmir kürəkəni deyir. Bunu tərsinə çevirirsən, deyir, bu qaynanan üçündür. Sən demək, doğrudan da bax, belə bir hal olurmuş. Haradan yaranıb, hə, o tamaşa? Bəli. Hansının tarixi daha qədimdir görəsən, bunu da araşdıraraq. Problem yoxdur. Yox, tamaşa 80-ci illərə təsadüf edir. Bu, 41-ci ildə yaranıb bu rəsim. Deməli, haradasa burdan öz başlanğıcını götürmüş ola bilər. Hansı rəsm əsərindən gedir? Gəlin, bu barədə də tamaşaçılara məlumat verək. Hollandiyalı abstraksionist rəssam Piet Mondrianın New York City One adlı əsəri 77 il tərsinə sərgilənib. Bu barədə Düsseldorf müasir incəsənət muzeyinin kuratoru Susan Meyer-Büzer bəyan edib. Rəsim 1941-ci ildə çəkilib və ağ fonda kəsişən perpendikular çox rəngli lentlərdən ibarət kompozisiyadır. Susan Meyer-in sözlərinə görə əsərin zolaqları aşağı getdikcə sıxılır. Şəbəkənin qalınlaşması yuxarıda olmalıdır. Qalınlıq səma kimi. Buna digər kuratorlarla bildirən kimi başa düşdük ki, bax, bunu digər kuratorlara bildirən kimi başa düşdük ki, bu açıq, aşkar şəkildə bir yanlışlıqdır. Mən 100% əminəm ki, şəkil səhv nümayiş olunub deyə Meyer sözün sözlərini, bax belə, fikirlərini belə yekunlaşdırıb. Maraqlıdır, amma bir faktdır. Bu faktda da diqqətinizə çatdırdıq. Biz davam etmək istəyirik. Xüsusilə son dövrlərdə ustad dərslərinə tələbələrlə Şahin növrəsi də ustad dərsləri layihəsinə start verib. Hansı tarixdən etibarən ustad dərslərində iştirak etmək mümkündür? Siz də bu sual maraqlandırırsa, diqqətiniz bizdə olsun. Belə ki, Cultural Network House İctimai Birliyinin, yəni Mədəniyyət Şəbəkələri Evi İctimai Birliyinin və Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin birgə təşkilatçılığı ilə yeni ustad dərsləri layihəsinə start verilib. Dünya şöhrətli pianoçu Şahin Növrəsinin ustad dərsləri layihəsi oktyabrın 29-unda başlayıb və dekabrın 3-ünədək həftədə bir dəfə olmaqla həyata keçiriləcək. Layihə 3 mərhələdən ibarətdir.
İlkin mərhələdə Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin tabeliyində olan uşaq musiqi və incəsənət məktəblərində təhsil alan şagirdlər arasında seçim turu keçirilib. Daha sonra Vaqif Mustafazadənin 2 nömrəli uşaq incəsənət məktəbində ustad dərsləri başlanılıb. Həmçinin ustad dərsləri keçən şagirdlərin Şahin Növrəslinin rəhbərliyi ilə konsert proqramı və onlara sertifikatın təqdim edilməsi də nəzərdə tutulur proqramda. Onu da əlavə edeyim ki, Cultural Network House İctimai Birliyinin təşkil etdiyi mədəniyyət və incəsənət layihələri ölkəmizdə və ölkəmizin hüdudlarından kənarda Azərbaycan mədəniyyətinin təmsili və təbliğinə xidmət edir. Uğurlar, əməkdar artist Şahin Növrəsliyə. Musiqi sözün əsl mənasında insan ruhunu qidalandırır. Təbii ki, hansı musiqi seçimi edəcəyik, bu da bizim zövqümüzdən asılıdır. Biz davam edirik. Yeri gəlmişkən, həyatın müxtəlif anlarında bizlə proqramımız başlayanda da qeyd etdi ki, çətinliklərlə insan qarşılanda musiqi ona kömək eləyir. Bəzən isə elə çətinliklərlə qarşılaşırıq və yaxud da ki, seçim qarşısında qalırıq. Belə olduğu halda psixoloji dəstəyə ehtiyacımız olur. Bəzən heç bunun üçün psixoloqa getməyə ehtiyac yoxdur. Ətrafımızda olan doğmalarımız, əzizlərimizlə bir neçə saat, bir neçə dəqiqə vaxt ayırıb danışmaq, onlardan dəstək almaq da o qərar anında bizə kömək edə bilər. Əski dönəmlərdə bunu böyüklərimiz həyata keçirdi. Tutaq ki, nənələr, babalar, daha çox həyat təcrübəsi olan insanlar və yaxud böyük əmi olsun. İndi valideynlərlə də bu barədə təbii ki, evladların mütləq və mütləq dialoqu olmalıdır. Ana, ata, təbii ki, bu bəzən hətta sözünə qüvvət, Rəşad, uşaqlarımızda görür ki, əhvallarında nəsə bir dəyişiklik var, bunun səbəbini bilmirik. Belə olduğu halda nə etməliyiz? Bir sakitliyə çəkilmək, söhbət etmək lazımdır. Daha mülayim yanaşmaq lazımdır. Mülayim olduğu halda baxırsan ki, uşaq bir kitab kimi də özü açılıb çəkilməyə başlayır. Nərmin Qocayev bu mövzunu davam etdirəcək. Psixoloji dəstək hansı anda ehtiyacımız varsa, onda da onu almalıyıq. İnsanlar arasında qarşılıqlı anlayış hər bir münasibətdə vacib şərtdir. Bu, istər ailədə, istər dost, istər silahlı və gənc nəsil arasında yaranan ünsiyyət zamanı özünü büruzə verir. Bəs bunun səbəbi nədir? İnsan başa düşüldüyü zaman nə baş verir? Təbii ki, həm başa düşüldüyü zaman insan problemlərini həll edə bilir, qarşılıqlı ünsiyyət qura bilir, diyaloq içərisində olur, söhbət içərisində olur və qarşılıqlı həll yolları tapa bilir. Bir digər tərəfdən də şuuraltı olaraq onda bir güvən yaranır ki, problemim hər nə olursa olsun, mən onu müzakirə eləsəm, qarşımdakı insan onu başa düşərsə, o problemə müəyyən qədər həll yolu taparam. Bəs insan əgər qarşısındakı insan tərəfindən başa düşülmərsə, deyək ki, qarşılıqlı anlaşma olmazsa nə baş verər? Bu təqdirdə insan avtomatik olaraq daxilində bir güvənsizlik duyur ki, əgər qarşımdakı insan məni başa düşmürsə, ya problem çıxacaq və yaxud da ya mən fikrimi rahat bir şəkildə ifadə edə bilməyəcəm və yaxud da qarşımdakı insan məni səhv anlaya bilər. Bu zaman bir müddətdən sonra artıq müzakirə eləmək istəmir, daxilində olan şeyləri bölüşmək istəmir və ümumiyyətlə insan yavaş-yavaş öz içinə doğru qapanmağa gedir. Bəzən insanlar xarakterci daha çox iddialı olurlar. Bu zaman onların yüksək eqoları ətrafındakı insanlar arasında xoşa gəlməz halların yaranmasına səbəb olur. Buna başlıca səbəb isə həmin insanlarda özgüvənin zəif olmasıdır. Belə olan halda gələcək üçün verilən qərarlar da düzgün verilmir. Yüksək eqosu olan insanlar düşünməlidir ki, onların sonda tək qalma riski var.
Sözsüz ki, insanlar gerek ki bir-birlerini sakit bir şekilde dinlemeyi öğrensinler. Yani insan eğer karşısındaki insanı dinleyerse ve onun ne manaya geldiğini ifade etmeyi istediğini başa düşerse bu karşısındaki insana fayda verir. Bir diğer taraftan eğer bir insan müşahede edipse ki karşılıklı anlaşabilirim veya da karşımdaki insan beni başa düşmür, o zaman özünü izah yollarını değişmelidir. Ola bilər ki, özünü bəzən köbut şekilde izah eləmiş olsun, ola bilər ki, fikrini tam açıq faydın şekilde ifade eləməmiş olsun və yaxud da ki, uyğun situasiyaya rast gəlməmiş olsun. Sokratın bir deyimini hatırlasaq, danış görüm kimsən? Bəli, gözəl düşünmək, müsbət insani keyfiyyətləri özünüzdə formalaşdırmaq bizim fikirlərimizə də sirayət edir. Düşüncəmiz gözəl olsa, danışığımız da anlayışlı olar. Nərmin Qocayeva, Səhər Çağı. Lazım olan müayinələr. Bugün səhər Ermənistan silahlı qüvvələri. Qarabağa gedirəm, Nigar, könüllüyəsən. Sarafan edirsən, necə yəni könüllüyəsən olacaq? Sabah başqa konsert başlayacaq. Hızma keçin. Bəli, tamaşaçılarımız, az əvvəl anonsu izlədik. Göz bəbəyin filmi Azərbaycan televiziyasının zəfər gününə yanaşması, bir xitabı olan. Bax, bu film hələ 8 noyabrda Azərbaycan televiziyasında axşam proqramında efirə gələcək. Amma biz filmin yaradıcı heyətini, belə deyək ki, çox az bir belə qonaqlarımızı bura dəvət etmişik. Film haqqında bir çox suallar bizə maraqlıdır. Filmin ortaya ərsəyə gəlməsi və hansı zərurətdən yaranması, məhz filmin adı Göz Bəbəyim olması. Bax, bu suallarımızı həm həmkarım Səbinə, həm də mən yaradıcı heyətə ünvanlayacaq. Dostlar, xoş gəlmişsiniz. Mən sizin təqdimatdan sonra istərdim sözü verim Səbinəyə, o fikirlərini söyləsin. Beləliklə, filmin quruluşçu rejissoru Zaur Zeynal, ssenari müəllifi Leyla xanım Qədirzadə və quruluşçu operatoru Akşin Rızaev bizim qonağımızda hal-hazırdır. Kimi görsən, kimi dindirsən, hər kəs göz bəbəyimdən danışır, hər kəs səbirsizliklə gözləyir. Çünki bu, Azərbaycan televiziyasının zəfər günümüzə olan töhfəsidir. Bilirsiniz ki, qələbəmizin üzərindən 2 il keçir, 2-ci ilin astanasındayıq və Azərbaycan televiziyası istərsə də mədəniyyət kanalı məhz zəfər tariximizə öz töhfələrini verməkdədir. Amma göz bəbəyim deyərdim ki, sözün əsl mənasında elə bütün bu layihələrin, filmlərin göz bəbəyi oldu. Çox gözəl bir ad seçilib. Əslində, Vətən müharibəsində əldə etdiyimiz qələbəyə həsr olunub, ilk eşidəndə və anonsdakı kadrları görəndə göz önündə canları göz bəbəyi, insanın sevgilisi, həyat yoldaşı, dünyaya gələcək övladıdır göz bəbəyi. Amma zaman içərisində həmin dövrün tələbinə uyğun olaraq əslində insan o həqiqətə varır ki, insanın göz bəbəyi onun vətənidir. Hansı ki, vətəni uğrunda da canından keçməyi qarşısına məqsəd qoyan igid qəhrəman oğullarımız, şəhidlərimizin həm də ruhuna həsr olunub bu film. Elə istəyərdim, başlayaq bu barədə danışmağa. Sözü kimə verək, Leyla xanım? Yəni ki, sizin və yaxud da ki, kimlə başlayaq? Senar müəllif kimi, Leyla xanım başlasa. Bəli, Leyla xanıma müraciət eləyək. Leyla xanım,
Əslində sual versək ki, hansı zərurətdən yaranıb, düzgün də olmazdı, çünki vətən müharibəmizə həsr olunub. Nə yaxşı ki, belə bir ssenarini ərsəyə gətirdiniz ki, burada bizim üçün doğma əziz olan bir çox nüanslara toxunmuşsunuz. Necə ərsəyə gəlib, məlum Bəli. Məsələdir ki, Zəfər gününə həsr olunub, amma onun bir tarixçəsi var. Biz elə bu komanda ilə, bu tərkiblə Zaur Zeynal bizim rejissorumuz olub, Akşın Rızaev operator quruluşçusu. Silsilə verilişlər eləmişdi. Əslində heç veriliş də deyil, mini filmlər idi onlar, bədii sənədli. Hər film bir şəhidə həsr olunmuşdu. Bir il çəkdi o layihə. Orada biz Xudayara həsr olunmuş, sonra Toğrul Hacıyeva həsr olunmuş, başqalarına həsr olunmuş filmlər çəkmişdi. Və bir komanda olaraq o formalaşdıq biz və o bədii film iddiasına düşdük. Bilirəm ki, bir ildən çoxdur bu planlar hamısı var. Var. İşlər gedir. Bunun sinopsisi də hazır idi. Sadəcə biz düşündük ki, həm şəhidlərin ruhu şad olsun, yenə zəfər gününə bunu hazırlayaq. Həm də ki, ən önəmlisi, hər şəhidin anası var, atası, həyat yoldaşı, doğmaları var. Bir onlara da bir töhfə olsun. Onlar da bəlkə filmə baxıb, əslində bu şəhidlər orada yer alır. Xudayar, Toğrul və s. bizim operator Siraj Abışov. Amma ki, bu təbii ki, ümumiləşdirilmiş bir obrazlardır. Və istənilər... Hər kəs orada öz doğmasını, əzizini görə bilir. Görə bilsin. Və bu cür yarandı bu ideya, bu film. Əslində biz, daha doğrusu siz toxundunuz bu mövzuya. Şəhidlərimiz burada, ruhları şad olsun, qeyd olunur. Onların doğmaları, əzizləri biraz təsəlli tapırlar. Amma mən düşünürəm ki, burada daha fərqli bir məsələ var. Sizin gördüyünüz işin mahiyyəti mi deyim, çəksi mi deyim. Məsələn, biz əvvəlki tariximizi, yəni bundan öncə yaşadığımız tarixi istər, Azərbaycan tarixi olsun, istər dünya tarixi olsun, kitablarda, romanlarda öz yerində, bir də filmlərdə görürük və yaxud tamaşalarda görürük. Düşünürəm ki, bu da 10 illiklər sonra, bizdən sonra gələcək nəslə bir sənədli, baxmayaraq ki, bədii filmdir, amma real faktlara təbii ki, əsaslanır və bu da çox gözəl bir onlara müraciət elədiyi bir məqam olacaq ki, bir film olacaq ki, gələcək nəsillər Azərbaycan həqiqətlərini bir də sizin bu Zahir bəy gördüyünüz işlə belə deyik, tanıyacaqlar. Razıyam sizinlə. Bilirsiniz, dövrlər dəyişdikcə abuhava dəyişir. Bəs məhz bu dövrün abuhavasını gələcək nəsillərə çatdırmaq üçün məncə dedikləriniz fikirlər tam üst-üstə düşür. Həm də biz təkcə ümumiyyətlə bütün həm bədii sənətli filmlərdə, həm sənətli filmlərdə maksimum pafistan uzaq olmağa çalışırıq. O reallığı göstərməyə çalışırıq. Hər qadr da o reallıq öz əksini tapır. Bax, məni ən çox anonslardan cəlb eləyən nüans da bundan ibarətdir ki, hər şey realdır. Bilirsiniz, bütün işlərin qiyafəsində sevgi dayanır. Ola bilər ki, məsəl üçün, komandaya böyük pullar verilsin. Ola bilər komandanı, məsəl üçün, futbolçuların ən güclərini bir yerə yığırlar, amma istənilən nəticə hasil olmur. Amma bir işi görəndə, orada sevgi olanda, onda yaxşı məhsul ortaya çıxa bilir. Komanda ruhu çox önəmlidir. Çox önəmlidir. Bizim də komanda... İstər layihə rəhbəri Həmid bəy olsun, Həmid Əsadzadə. Bizsiz o dəstək məsələsi var. Bəzən adi söz, yəni mütləq deyil ki, çəkiliş meydançasında olasın, bəzən adi söz adama elə stimul verir ki, bütün dünyanı fırlana bilərsən. Yəni o, aslıdır, yenə də deyirəm, o bizdə komandada elə sevgi var idi ki, gecə saat 2-yə kimi, 3-yə kimi biz ASTV-də çəkilişdə olduq. Hava soğuq idi, yağış yağırdı, texnikanı itirmək qorxumuz var idi, işıqlar partlaya bilərdi. Amma buna rağmen həmişə, ümumiyyətlə, bizim çəkilişlərdə, digər filmlərdə də mistik hələ bir əlamət var. Elə hadisələr baş verir ki, biz deyirik ki, bu praval oldu, alınmayıcı. Və birdən-bir bir möcüzəvi şəkildə alınır, nəsə iş gedir, istədiyim
verdiyimiz nəticə. Bu sizin əslində işə yanaşmağınızdan asılı deyə düşünürəm ki, yaradan da görür ki, burada böyük komandanın səyi var, sevgisi var. Bəli. Və yeri gəlmişkən, ssenari müəllifi qədər, layihə rəhbəri qədər, quruluşçu, rejissor qədər, quruluşçu operator da çox önəmlidir ki, bizim əməkdaşımız da Akşin uzun illərdə Azərbaycan televiziyasında çalışır. İstədim bir balaca da çəkiş prosesindən danışaq ki, bax sizin də qeyd etdiyiniz kimi zar o çətin hava şəraitində, o ümumiyyətlə tarixi kadrlardır. Yəni, zəfər tariximizdə yaşanan hər hadisə, o topçunun topu atması, o güllə atmaq, əskərlərin öz arasında o söhbətləri və yaxud da ki, qızğın döyüş anında verilən qərarlar. Bax, bunların hamısını Akşin necə elədi ki, tam real müharibədə ki, yaşanan o kadrlar öz əksini tapdı. Akşin bəy, bir də həmkarımın sualına bir əlavə də mən istəyirəm, söyləyim ki, məsələn, Həmid bir... Həmid bizə baxır, Həmid söhbətimiz edir, necə deyərlər. Salamlayırıq buradan, ona doğrular arzulayırıq. Bəli, Zaur bir məqama toxundu orada, pafızdan uzaq. Biz adətən müharibə olsun, indi biz elə bir insanlarıq ki, mən şəxsən bilirəm çoxları burada, 2-ci dünya müharibəsindən çox çəkilmiş filmlər olsun, istər Rusiya istehsalı, istər digər ölkələr, orada pafızlar, əlhəsus Rusiya. Filmlərində də. Amma bizim bu filmdə, siz bayaq söylədiniz, pafızdan kənar, necə ki bizim o məhsum çocuqlarımız döyüşdülər, evlatlarımız döyüşdülər. Mən düşünürəm, filmdə də o səmimiyyət kadrları olacaq. Onda xalqa daha yaxın olursan, onda xalqa daha çox sevdirə bilirsən. Və operatorımız görək bu səmimiyyəti nə cür öz ekranını, obyektivini ala bilir. Bizə əslində, biz bu çəkilişi başlayanda, məsəl üçün, poligonda çəkilişlərimiz var. Bizə bizim əskərlər çox kömək elədi. Yəni, bütün günü yanımızda idilər, bizə başı salırdılar ki, yəni, yox, belə avtomat silahı belə tutmaq olmaz, məsəl üçün. Hücuma belə gedmək olmaz, elə yox, məsəl üçün, bizim aktorların duruşuna qədər, məsələn, onlar bizə kömək edir. Titrdə qeyd eləyərsiniz, baş məsləhətçilər, Azərbaycan əsləhətçilər. Əslində, müəyyən mənada ustad dərsləri aktorlara keçiblər. Bəli, bəli, qısa müddəti demək olar ki, 2-3 saat ərzində onlara dərs keçdilər, onlara baş saldılar, necə eləmək lazımdır, necə eləmək lazımdır. Burada da Azərbaycanın iqid əsgərləri, hərbiçilərimiz təşəkkür edirik. Çox bizə dəstək oldular, çox kömək elədilər. Ona görə bizim o səhnələrdə daha səmimi alınır. Daha səmimi alınmasa, bu əsgərlərin... Əskərlərin böyük burada rolu var. Daxili qoşunlar. Zahra Məhəm, istəyərdim bir balaca da çəkilişlərin gerçəkləşdirdiyi yerlər haqqında bizə danışaq. Çəkilişlər harada baş tutdu? Çəkilişlər Azərbaycan televiziyasında olub, Qarahibət deyilən poligonda olub, xəstəxanada. 6 saylı o indi institut gedir. Yəni, deyim ki, çəkiliş yerlərimiz daha çox idi, yox. Məhdud idi, az idi. Bu peşəkarlıq nəticəsi nədir biz orada? Fərqli, xeyli sayda məkan görürük, sanki çəkişdə bir ən az 10 məkanda çəkilir. Azərbaycan televiziyasının kollektivində bu xüsusiyyət ön plandadır və onları tez bir zamanda orta ərsəyə gətirirlər səbinə. Ümid edirəm ki, maksimum istifadə elə bilir. Ümid edirəm ki, filmdə də baxanda o nəticə görsənəcək, trailer belə fikirlərdən əsaslanaraq düşünürəm ki, bəyənilib. Ümid edirəm ki, filmimiz də bəyənilir. İnşallah. Zahar, bir texniki tərəflərə də istərdim əl ataq. Film necə çəkildi? Səsli çəkildi, yoxsa sonradan səsləndirildi? Yox, dublaj olunmadı. Dublaj səsli çəkildi. Səsli çəkildi. Əslində, indi daha doğaldır. Bu daha real olacaq. Əlbəttə, o israrla onun üstündə dayandı. Çox doğru eləmiş. Həm televiziya işidir, burada dublaj olunması uzun vaxt tələb edir. Bizim də elə uzun vaxt zamanı olunmadır. O içindəkiləri çatdırmaq, duyğunu çatdırmaq tam fərqlidir, dublajda onu səsləndirmək tam fərqlidir. Onu düşündüyüm ki, yerin, düzdür, onun texniki tərəfdən problemləri çoxdur. Ola bilər. Hə, çətin olur. Yaracı heyət üçün daha çətin olur. Çox çətin olur, çox çətin olur. Tərəfləri də var. Söylədiyin kimi, vaxt, dublaja səhvələr. Məsələn, Türk serialları, hansı ki, artıq böyük rekordlar qırırlar, reytinglər qırırlar, belə deyək. Əvvəl səbinə fikir ver, dublajına olan seriallar var idi. Biraz yapışmır insana, açıq. Mən o vaxtda, məsələn, elə bir filmimiz var ki, mən istəmirəm burada vaxtınızı alım. Elə bir filmlər var ki, baş rolun səslənməsi falan, başqa bir adam oynayır, onu səsləndirir. Bir balaca tamışaçını sanki uzaq salır. Bir balaca da istəyərdim aktor seçiminə, bəli, mütləq toxunaq. Nəyə görə, həqiqətən də...
orada o qəhrəmanları canlandırmaq, onların o gözlərindəki ifadələrlə sanki tamaşaçıya çatdırmaq istəyirdilər. Aktor seçimi necə başladı? Bilirəm ki, işiniz çətin olur. Aktor seçimi sözün açığı bizdə kastinq doldu. Və o kastinqdən də seçmələr oldu. Bir xəbər eləyində kastinq olandı. Azərbaycan televiziyasında əməkdaşlarım, məsəl üçün Xudayar rolunu oynayan, bizdə operator işləyən Heydərdir. Soyadını unutdum. Rəsulzadə. Rəsulzadə, Rəsulzadə. Mən düşünmürdüm, bənzir, amma düşünmürdüm ki, adamın bu qədər aktorskisi var. Yəni, aktorluq qabiliyyəti çox güclü idi. Yəni, elə məqamları çatdırdı. Siracın seçilməsindən danır. Sirac Abışov obrazını canlandıran şəxs. Onun mələ dostu idi. Deməli, həm onun mələ qardaşı mənə soruşdum ki, biz necə tapa bilərik ki, bənzəsin Siraca. Dedi, bizim məhlədə bir nəfər var, mən onu hər dəfə görəndə elə bilirəm ki, qardaşımı görürəm. İsrar elədim ki, mən çox istəyərəm, mütləq o olsun. Bilsiniz, onda, məsəl üçün, tamaşaçı bunu bilməyə bilər, amma ailəyə o bir başqa cür... Tanıyır da, Siracı da rəhəm. Tanıyır da onu, onun jestlərini təkrarlayırdı, çox maraqlıdır. Orada onun maraqlıdır, tanır türkü qorusun. Bir dənə, məsəl üçün, balaca bir ifadədir, onu deyir, və maşına oturur, çıxır, gedirdi. O Siracın sözləri idi. Sonra aktorlarımızdan Sənana Əlləz başrolu ifa edir. Akademiyanın uşaqları dəvət eləmişdi, biz seçmişdi zaurdan. Ümumiyyətlə, kastinqla da bizdə icraçı prodüser Nicat Həsənli məşğul olurdu və çox başarılı idi o işdə. Çox belə gözəl işlədi o kastinq məsələsində də, başqa işlərdə də, location-də də. Ürəyimiz doludur. Buyurun, buyurun. Ona görə belə. Aktorlarımız da, mən sizə deyim ki, biz bir neçə dubul çəkmirdik. Aktorlarımız da çox profesional idilər. Bir dəfəyə çəkilirdilər, məsələ bitirdi. Sənan Əlləz, Fəridə Şabbazova. Komandiri Vüqar İskəndərli, bizim aktor oynayırdı, Toğrul Hacıyev, o dörd dost əsas o personajlardır. Bəli, bəli. Onlardan birini bizim Heydər, operator Rəsulzadə, Fərid Sənan Əlləz, sonra Toğrul Hacıyev və Telman Hacıyev və aktorumuz Qurban Əhmədov. O, elə Uşaq və Gənclər teatrının aktorudur. Orada özü-özünü oynuyor. Çünki o Qarabağ müharibəsində vuruşub, qazidir. Adı da hələ saxlamışıq, qurban. Yəni, burada belə real personajlar, sənədli faktlar çoxdur. Bilirsiniz, mövzu elə mövzudur ki, yəni burada başqa cür oynamaq mümkün olmazdı. Hər kəs ürəkdən işləyir. Buyur, Zarqa. Bir də ki, bir dənə maraqlı məqam oldu. Biz demək olar ki, çəkiliş proseslərini bitirmişdik. Bizim komanda heyətindən Novruz var, Əssin. Mənə dedi ki, mənim bir dostum var, qərb filmləri üçün bəstəkarlıq edir, Qurban Abbaslı. Dedi, o bizə musiqi hədiyə edib. Bu mənə üçün belə göydən düşmə oldu. Musiqini indi isə maşındayım, musiqini səbirsizliklə gözləyirəm gəlsin. Musiqi gələndən sonra, bu özü də bir möcüzədir. Çünki doğrudan bir... Yəni, musiqi səslənəndən sonra eşitdir. Bəli, eşitdəndən sonra... Dedim, bu özü də bir möcüzədir, çünki musiqi tam filmi uyğundur və onun bəyələrlə danışıqlar apardıq, film üçün üç əlavə musiqi də gəldi. Dedi, hə, senariya oxuyandan sonra bunları da yazdım. Necə maraqlıdır. O cür jest elədi. Filmin öz musiqisi var, yəni o da bir filmə başqa bir ruh gətirir. Bir var, məsəl üçün, başqa bir... Eynən. Bir də ki, mən hədsiz çox klasik musiqlərimizi çox sevirəm, nostalji musiqlərə həmişə, hər zaman qayıdıram. Əsr musiqimizə. Bəli, əsr musiqimizə hər zaman qayıdıram. Filmdə 2-3 dəfə bizim, belə deyildi, köhnə musiqlərimiz səslənilir. Ümid edirəm, o da bir başqa abahava gətirəcək onu. Bilirsiniz, dostlar, mən biraz əvvəl o sualı nahaq yerdən səbinə vermədim, o filmin səslənməsi. Yəni, bu texniki tərəflər burada elə bir məqamdır ki, bu filmdə ümumiyyətlə kollektiv sənətdir. Birində biraz axsaqlıq olanda mən düşünürəm ki, digər işlərə də bir kölgə salır. Və mən belə başa düşdüm ki, burada dörd-dörtlükdür, bütün heyət, bütün komanda, aktor oyunu, texniki heyət olsun, rejissorundan, senarisindən tutmuş ən epizodik obraza belə. Ona görə sizə uğurlar arzulayırıq və təşəkkür edirik ki, bu səhər gəldiniz proqramımıza, məhz 8 noyabrda efirə gedəcək film haqqında tamaşaçılarımıza, məhz bizim səhər çağıdan
Bəli, 8 noyabr. Siz çox sağ ol, dəvətə görə. Adam rahat özünü ifadə edə bilir. Özü burada biz öz evimizdəki kimi özümüzü hiss edirik. Bəli, bəli, elədir ki var. Biz də sizin uğurlarınıza sevinirik. Azərbaycan televiziyasının uğurlarına sevinirik. 19.00-da 8 noyabr tarixində mütləq gözünüz Azərbaycan televiziyasında olsun. Göz bəbəyim sizə təqdim olunacaq. Azərbaycanın zəfər tarixinin ikinci ilinə həsr olunub. Bəli. Minnətdarıq sizə. Çox qısa bir aradan sonra yenidən bərabərliyimiz 1 noyabr 2022-ci il tarixindən düşən səhər çağımız davam edəcək. Bizdən ayrılmayın. Təşəkkür edirik. Nəsrin xanım Mustafayeva, skripka ifaçısı, beynəlxalq müsabiqələr laureatı bu səhər bizim qonağımızdır. Təşəkkür edirik Nəsrin xanım dəvətimizi qəbul edib gəldiyiniz üçün. Nəsrin xanım ifası ilə bir balaca, necə deyərlər, bir külək yarattı, bir balaca tufan yarattı, amma sözün yaxşı mənasında, tam payıza uyğun olaraq. Bəli, Nəsrin xanım minnətdarıq sizə və tamaşaçılarımıza istəyirəm söyləyim ki, Nəsrin xanım Mustafayevadan hələ bir neçə mahnılar, musiqi eşidəcəyik, proqramımız boyu bizimlə olacaq. Bəli. Bəli, proqramımız davam edir, gündəmə qayıtmaq istəyirik. Bilirsiniz ki, Azərbaycan əldə etdiyi qələbə zəfər yolunda inamla addımlayır. Qələbəmizin ikinci il dönümünə doğru gedirik və Azərbaycan həm siyasi, həm də iqtisadi cəhətdən bugün dünyanın ən güclü dövlətlərindən biridir. Zaman boyunca belə idi, bugün də bu gücümüzü, qüdrətimizi qoruyub saxlamaqdayıq. Və yeri gəlmişkən, bugünlərdə hər kəsin gözü Soçidə keçirilən samitdədir. Bilirsiniz ki, məhz burada da əsas mövzu Qarabağ və Qarabağda əldə olunan qələbə, Qarabağın regionun ən güclü iqtisadi dövlətlərindən birinə çevrilməsi əsas mövzu olaraq qalmaqdadır. Bununla da bağlı studiyamızın qonağı var. Bəli, qonağımız isə Milli Məclisin deputatı Sevil xanım Mükayılovadır. Sevil xanım, sabahınız xeyr olsun. Xoş gəlmişsiniz. Xoş gördük sizi yenidən bizim efirimizdə. Bəli, həmkarımın da söylədiyi kimi Soçidə üç tərəfli görüşlər, Azərbaycan, Ermənistan və Rusiya prezidentlərinin birgə üç tərəfli görüşü və mövzu yenə Azərbaycan-Ermənistan
münasibətləri və bir çox məqamlar. Bu barədə elə istərdik ki, sizin dilinizdən eşidək. Hamının sabahı xeyir olsun. Bir daha növbəti diplomatik uğurumuzu bugün biz tamaşaçılarımızla bölüşürük. Bu çox xoşdur. Dünən sizin də söylədiyiniz kimi Soçi'da çox vacib bir görüş keçirildi. Azərbaycan Prezidenti İlham Əliyev, Rusiyanın Prezidenti Vladimir Putin və Ermənistanın Başnaziri Nikol Paşinyan arasında. Bu növbəti görüşüydü, amma Azərbaycanın növbəti və belə deyərdim ki, bundan əvvəlki görüşlərə möhür qoyan bəlkə də ən vacib görüş kimi qəbul oluna bilər. Niyə? Çünki bu vaxta qədər Ermənistan daxilində çox təəssüf ki, bəziləri ümid edirlər ki, Qarabağ münaqişəsi hələ də həll olunmamış qalır. Qarabağda yaşayan ermənilər üçün orada hansısa bir dırnaqarası status istəmək olar. Hı-hı. Və ümidləri də təbii ki, Rusiya idi. Görüş öncəsi Ermənistan daxilindəki ixtişaşlar, eyni zamanda Azərbaycanın qədim şəhəri Xankəndidə erməni etnoslarının toplaşaraq məhz həmin əraziyə status istəmələri, növbəti sülh danışıqlarına təzyiq göstərmək arzularının olması. Yəni, bütün bunların fonunda Azərbaycan Prezidentinin dünən eşitdiyimiz möhtəşəm çıxışı, möhtəşəm bəyanatları və Azərbaycan xalqının iradəsini qoyaraq bir lider olaraq Azərbaycan xalqının rəhnini orada ifadə etməsi. Azərbaycan sülhə hazırdır, Azərbaycan sülh müqaviləsinin imzalanmasını tez bir zamanda istəyir, amma şərtlərimiz dəyişməyibdir. Bundan əvvəl Azərbaycan Prezidenti 5 təkliflə çıxış etmişdi və məlum 5 təklif də Ermənistan tərəfindən və Ermənistanın lideri tərəfindən qəbul olunmuşdu. Hı-hı. Və Azərbaycan prezidenti öz mövqeyinin dəyişməz olduğunu bir daha elə mətbuata açıqlamasında Vladimir Putinlə bildirdi və bununla da belə demək mümkünsə artıq görüşün və danışıqların hansı səmtə və hansı istiqamətdə davam edəcəyini artıq sərgilədi. Sözünüzə qüvvət, Sevil xan, cənab prezidentin çıxışı zamanı onun o fikirləri diqqətimizi cəlb etdi. O qeyd etdi ki, uzun illər öncə mövcud olmuş Ermənistan-Azərbaycan münaqişəsi artıq yoxdur. Münasibətlər həll olunub. Əsas müzakirə mövzusu bu mövzunu əlaqələrin, münasibətlərin mükəmməlləşməsi, normallaşması və hərəkət etmək vaxtıdır. Sizin də qeyd etdiyiniz kimi elə bu fikirlər, ifadələr əslində bizim bu Soçi görüşünə nəyi istədiyimizi bariz olaraq ortaya qoyur. Yəni münaqişə artıq həll olunub. Əsas məsələ münasibətləri tənzimləməkdir. Təbii. Yəni, bundan əvvəl də keçirilmiş Avropa Şurasının moderatorluğu ilə burada Charles Michel, Avropa Birliyi Şurasının prezidenti o aktivlik göstərirdi. Kifayət qədər dinamik görüşlər olubdu. Hı-hı. Və biz sizin qeyd etdiyiniz kimi burada artıq praktik addımların irəliyə atılmasının şahidi olmuşduq ki, bu Azərbaycan xalqı olaraq, Azərbaycan ictimaiyyəti olaraq təbii ki, bizi çox məmnun edirdi. Çünki bundan əvvəl biz adətən Minsk qrupu deyilən bir təşkilatın imitasiya xarakterli fəaliyyətini də görmüşdük. 30 il davam edən münaqişədə sadəcə olaraq deklarativ bəyanatlar, heç bir belə demək mümkünsə nə siyasi gücü olan, nə də praktik əhəmiyyətə malik olan sənədlərin qəbul olunması. Yəni Azərbaycan xalqında artıq bir ümidsizlik yaratmışdı bu təşkilatlara qarşı. Amma biz düşünürük ki, Avropa Birliyinin və Charles Michelin təşəbbüsləri kifayət qədər praktik olubdu və hər dəfə görüşdən sonra yeni əməli addımların atılmasına bağlı qərarlar qəbul olunmuşdu. Və Soçi görüşünü bu mənada biz prosesin davamı kimi qiymətləndirə bilərik. Çünki Soçi görüşündə də məhz həmin praktik addımların atılmasının biz şahidi oluruq. Və üçüncü bənddə də səhv etmirəmsə bəyanatın orada səsləndirilir ki, artıq normallaşma prosesində əməli addımlar və onun tezləşdirilməsi üçün addımların atılması çox vacibdir. Yəni biz əslində bundan əvvəl delimitasiya və demarkasiya bizim 5 təklifimizin elə deməli biri budur və bundan əvvəl Praqa görüşündə də praktik deməli addımların atılması üçün bundan əvvəlki Brüssel görüşündə qəbul olunmuş həmin o delimitasiya demarkasiya ilə bağlı işçi qrupunun fəaliyyətinin tezləşdirilməsi istənilmişdi. Amma hamımızın da şahid olduğumuz kimi Ermənistan tərəfindən sülh prosesi yubadılır və biz delimitasiya demarkasiya proseslərində də istədiyimiz dinamikanı görmürük. Amma Soçi görüşündə bir sıra məsələlərə
nöqtə qoyuldu. Çünki Ermənistan söylədiyimiz kimi hələ də ümidləri edir ki, hansısa bir formada onun xaricdəki havadarları, diaspora təşkilatları, lobbilər hökumətlərə, dövlətlərə, Fransa kimi onlara təzyiq göstərərək müəyyən mənada siyasi gedişləri dəyişə biləcəkdilər. Və bu mənada təbii ki, biz Paşinyanın hələ görüş öncəsi Yerevanda səsləndirdiyi bəyanatlar, eyni zamanda Soçidə Putinlə iki tərəfli görüşündə səsləndirdiyi bəyanatlarda artıq hiss elədik ki, Putin Qərbin ona hansısa bir formada kömək etmək, onun mövqeyini dəstəkləmək və ümumilikdə sülh prosesinin istiqamətlərini dəyişmək kimi bir gücü yoxdur. Ona görə də o məhz Rusiyaya arxalanır və Rusiyanın təklif etdiyi deməli sülh proqramını, sülh planını qəbul edir. Və çox vacib bir məqam odur ki, bəlkə də birinci bunun altından xətt çəkmək lazımdır ki, qəbul olunmuş bəyanatda Qarabağ ifadəsi işlədilmir. Bu o deməkdir ki, artıq tərəflər Qarabağ münaqişəsinin tarixdə qaldığını bildirirlər. Yəni bu çox vacib bir məsələdir. Bəli. Və bundan sonra artıq normallaşma prosesini irəliyə aparmaq üçün cənab prezidentin də söylədiyi kimi yalnız və yalnız o 5 prinsipə əsaslanıb artıq əməli addımların atılmasının vacibliyi məsələsi. Bir də burada artıq ictimai fikrin dəyişdirilməsi çox vacibdir. Mən bunu xüsusi qeyd etmək istəyirəm ki, Ermənistan daxilində bu vaxta qədər mövcud olan o xəstə təxəyyül, Azərbaycan torpaqlarına iddialar, Türkiyə torpaqlarına iddialar, böyük Ermənistan xülyası, qədim xalq ideyası, yəni bunlar hamısı Ermənistan cəmiyyətində ümumilikdə rasional bir mövqenin formalaşdırılmasına ciddi şəkildə əngəlləyir. Və biz düşünürük ki, artıq üç tərəfli bəyanatda, yəni son üç tərəfli bəyanatda da bu ifadənin səslənməsi ki, artıq ictimaiyyət nümayəndələri ictimai fikrin dəyişdirilməsi arasında münasibətlərin normallaşması, yəni biz buraxı siyasi normallaşmadan danışmırıq, ictimai səviyyədə normallaşmanın olmasını istəyirlər. Bəlkə biz düşünürük ki, bu Ermənistan cəmiyyətinə son nəticədə kömək edəcəkdir. Bir məqama istəyirəm aydınlığı gətirək, Sevir xanım. Yəni, 2 il bundan əvvəl Ermənistan kapitulyasiyaya imza attı və hər zaman özü üçün iç üzünü göstərdi. Yəni zaman-zaman belə bir şeylər olub, onlar dediklərinə əməl etməyiblər. Bu dəfə də biz belə halla üzləşirik. Yəni burada Zəngəzur dəhlizini biz misal göstərə bilərik. Bax, bu sahədə işlər necə gedir? Diskusiyalar necə gedir? Bizə bir məlumat verərdiniz bu barədə. İlk növbədə söyləmək lazımdır ki, sülh prosesi və sülh müqaviləsinin imzalanması, yəni biz əvvəldən də bunu hiss eləyirdik ki, bu o qədər də asan olmayacaqdır. Çünki, bilirsiniz, Qarabağ münaqişəsinin həlli bu asan bir məsələ deyildi. Və biz, bəlkə də bugün proseslərin içində yaşayan insanlar əslində hansı tarixi bir hadisənin şahidi olduğumuzu tam dəqiqliyinə anlamırıq, bəli. Amma 50 il sonra, 100 il sonra bu tarixə dönüb baxanlar onun möhtəşəmliyini dərk eləyəcəklər. Yəni, zamanında, vaxtında biz müxtəlif müstəvilərdən Qarabağ münaqişəsinin həlli yoxdur. Hətta onu, belə deyək, səhnə arxası artıq həll olunub. Azərbaycan torpaqları işğal altındadır, işğalla barışmaq lazımdır. Yəni, cənab prezident bunu bir neçə dəfə bəyan eləyib ki, danışıqlar masasında imzalayın müqaviləni geçsin. Yəni, uzaq başı 5 rayonun boşaldılması, yəni hansısa bir hissəsi. Amma Azərbaycan prezidenti öz iradəsini həmişə ortaya qoyurdu və bir qarış torpaq da düşmənə verilməyəcək. Yəni onun bu ifadəsi, bu bəyanatı bütün görüşlərin və bütün forumların əsas leitmotivi idi ki, Azərbaycan Qarabağ münaqişəsində heç bir halda güzəştə getməyəcəkdir. Amma əlbəttə ki, biz zaman-zaman, yəni Ermənistan özü güclü dövlət deyil, yəni biz bunu özümüz də çox gözəl anlayırıq, amma onun arxasında kifayət qədər deməli, qüvvələr var ki, onlar Qarabağ münaqişəsinin həll olunmasını və yaxud da ədalət çərçivəsində həll olunmasını istəmirlər. Amma zaman öz hökmünü verdi. Azərbaycan prezidenti 2020-ci ildə möhtəşəm qələbəni çaldı. Azərbaycan xalqı öz torpaqlarını, Azərbaycan ordusu düşmən işğalından azad etdi. Və bundan sonraki addımlar bəli, bəzən ləng gedə bilər, bəzən sürətli gedə bilər. Dinamika kifayət qədər var, biz düşünürük ki. Və Ermənistan ictimaiyyətində də müəyyən mənada, bilirsiniz, bu məsələləri tormozlayan radikallar var ki, onlarla da elə həmin ölkənin siyasi rəhbərliyi özü mübarizədə zəifdir. Yəni, bundan əvvəl Sarkisyan, Koçaryan tərəfindən küçələrə axışan radikal qüvvələr, müxalifət tərəfdarları, onlar Paşinyana qətiyyətli addımlar atmağa mani olurlar. Yəni, bunu da biz söyləməliyik. Amma nəticə etibarilə Paşinyan-Soçi görüşü
də bir bəyanat səsləndirdi ki, bütün dünya, beynəlxalq ictimaiyyət Azərbaycanın ərazi bütövlüyünü tanıyır. Hı. Və nə olursa olsun biz bunu etməliyik. Və sizin söylədiyiniz o Zəngəzur dəhlizinə gəldik deyəsəm. Zəngəzur dəhlizi... Yəni, 8 noyabrda 2020-ci ildə bu müqavilədə öz əksini tapıb. Amma 2 il keçməsinə baxmayaraq Ermənistan yenə bu və ya digər şəkildə bundan boyun qaçırır. Təbii ki, bunun geçtəzi var, bu aydın məsələdir. Əlbəttə. Zəngəzur dəhlizi bu Azərbaycan prezidentinin yaratdığı reallıqdır. Amma bu reallıq ümumilikdə bütün dünya ictimaiyyəti tərəfindən, beynəlxalq birlik tərəfindən bir mənalı və qətiyyətli dəstəklənir. Çünki bu təkcə bir siyasi həll deyil, onun arxasında böyük iqtisadi dividendlər dayanır. Bugün biz Ukrayna və Rusiya arasında gedən gərginliklər fonunda ümumilikdə dünyada baş verən proseslər, iqtisadi və siyasi düzəninin dünyada dəyişdirilməsi, logistika xəritəsinin yerinlənməsi və ümumilikdə Avrasiya materikində baş verən ciddi transformasiyaların şahidi və məhz bu transformasiyalarda artıq Avropa və Asiyanın mərkəzində yerləşir. Yəni, biz bir zamanlar buna mədəni qovuşuq kimi baxırdıq Avropa və Asiyanın qovuşunda Azərbaycanın yerləşməsinə. O iki qitəni bir-birinə birləşdirən bir dövlət kimi dəyərləndirirdi. Çünki Avropa və Asiyanın hansı hissəsinin düşməsi alimləri bugün də, belə deyək ki, ən çox diskussiyasına çevrilən bir mövzudur. Bəli, amma Azərbaycan bugünləri bu coğrafi vəziyyətindən artıq tamamilə fərqli bir səmtdə yararlana bilibdir və dünyanın yeni təhlükəsiz bir logistika mərkəzinə çevrilməkdədir. Bundan əvvəl biz böyük layihələrin, neft-qaz layihələrinin Bakı-Tbilisi Ceyhan neft kəməri, eyni zamanda biz Bakı-Tbilisi-Qars dəmir yolu xəttinin çəkilməsinin, Azərbaycan tərəfindən həyata keçirilməsini söyləmişdik. Amma get-gedə onların siyasının artması, Cənub-Qaz dəhlizi, bu cənab prezidentin sözünün əsl mənasında şah əsəri idi və Avropa Birliyinin bu günləri hansı bir siyasi məsələlərin həllində Azərbaycana etibarlı tərəfdaş kimi baxmasına, belə demək mümkünsə belə obrazlı desək, ram edilməsi üçün bu layihənin çox böyük siyasi gücü var idi. Və bugün artıq atdığımız Azərbaycan prezidentinin bir lider olaraq atdığı o səlis, düzgün, dəqiq addımlar bugün artıq Azərbaycanı məhz böyük o orta dəhlizin mərkəzinə çevirir və sizin söylədiyiniz o 40 kilometrlik Zəngəzur dəhlizi də məhz həmin o orta dəhlizin üzərində yerləşir. Bu özü özlüyündə Avrasiyanın mərkəzindən Hindistan, yəni belə deyə Asiyanın şərq ucu Hindistandan düz Norveçə qədər yüklərin daşınmasını həyata keçirəcəkdir. Arteriyalar müxtəlifdir və dövlətimizin belə demək mümkünsə bu qovşaqda da qüdrəti artır, güclü bir ölkəyik. Bugün əsas məsələ Qarabağın işğaldan azad olunan ərazilərin iqtisadi bərpası və inkişafıdır. Desək, yanılmarıq və bugün də qeyd eləyəcəyik, 38-ci gününü yaşayırıq. Zəfər günündən bizi cəmi 8 gün ayırır və bu 44 gün ərzində işğaldan azad etdiyimiz torpaqların bugün bərpasını izləmək, o mənzərə, o görüntü həqiqətən də möhtəşəmdir və Qarabağın qısa zamanda bütün region üçün günəş kimi doğacağından xəbər verir. Təbii, azad olunmuş ərazilər və böyük zəfərimizdən sonra apardığımız o əzəmətli işlər əslində Azərbaycan xalqının bu torpaqlara olan məhəbbətini sərgilədi. Çox az bir müddət keçib, siz çox doğru buyurdunuz, cəmi 8 gün qalıbdı bizim möhtəşəm qələbəmizin 2 ilinə, amma azad olunmuş ərazilərdə aparılan işlərin miqyasına biz fikir verəndə bu heyrət doğurur. İki hava limanı. Biz əgər nəzərə alsaq ki, orada çox çətin bir relief var. Orada heç zaman liman, hava limanı olmayıbdır. Və biz bütün bunları nəzərə alsaq, bunun nə qədər çətinliklə başa gəldiyini söyləyə bilərik. Amma insanların, vətəndaşlarımızın, orada işləyən insanların o qədər böyük bir rəhni var, o qədər bu torpaqlara bir məhəbbəti, bağlılığı var ki, onlar gecə gündüz işləyirlər. Bu ərazilər minalanıb, onlar təhlükəlidirlər, provokasiyalar davam eləyir. Yəni, İşimiz biz bunu iki qat görürük. Çətindir, sözünüzü duyurmayın. Bəli, amma görün nə qədər mənəvi bir ruh var insanlarda ki, bu əraziləri qurub yaratmaq, onları yenidən öz sahiblərinə qaytarmaq, 1 milyondan çox o rəzaləti biz yaşadıq 88-ci ildən sonra öz torpağında, öz yurd yuvasından didərgin vəziyyətinə salmış vətəndaşlarımız
var ki, onlar bu gün öz yurdlarına qayıtmaq həsrətindədir. Bəli, bu böyük qayıdışımız sözün əsl mənasında böyük bir tarixi dönəmin başlanğıcı olacaqdır. Müəmməs tikib, qurub yaratdığımız və yenidən Azərbaycan ruhunu qaytardığımız bu torpaqlar düşünürəm ki, Azərbaycan tarixində bir Azərbaycançılıq sənaməsinin həm də əsasını qoyacaqdır. Biz qalibik, qalib zehniyyəti ümumilikdə övladlarımızın da şuuruna hopacaqdır və bundan sonra gələn nəsillər bu torpaqlara öz bağlılıqlarını, məhz quruculuq, yaradıcılıq, bu torpaqların bundan sonra əbədi müstəqilliyinin uğrunda öz mübarizələrinin davam etdirilməsi və təbii ki, vətənə məhəbbət, vətənpərvərlik ruhu bu ruhda böyüyəcəklər və tərbiyə alacaqlar. Ən önəmlisi odur ki, biz bunu öz iqtisadi gücümüzə edirik. Təşəkkür edirik Sevil xanım. Sevil xanım, əslində dediyiniz sözlər tam yerinə düşür və mən onu da istəyirəm əlavə edeyim ki, biz işimizlə öz əqidəmizi bir daha ortaya qoyuruq, əməlimizlə öz sözlərimizi deyirik və mən istərdim düzdür, vaxtımız azdır, amma bu sözləri söyləyeyim ki, tarixi torpaqlardan ötürülən tarixi mesajlar bu artıq bu dünyaya öz sözünü, regiona öz sözünü deməkdədir. Minnətdarıq sizə. Studiyamıza qonağım İndi Məclisin deputatı Sevil xanım Mikayılova idi. Təşəkkür edirik bir daha. Qısa fasilədən sonra davam edəcəyik. Bizi birləşdirən dəyər mədəniyyət kanalında bərabərliyimiz davam edir. Bəli, biz sizə ən operativ, ən maraqlı xəbərləri çatdırmaqda çalışırıq və belələrindən biri də istərdik ki, hal-hazırda sizə təqdim edirik. Biz buradan xəbəri çatdıraq, rejissorlarımız da görüntüləri ekrana versinlər. Çox maraqlı bir xəbərdir. Belə ki, cazibə qüvvəsinə qarşı çıxan 20 heykəl haqqında istəyirik sizə. Bax, belə maraqlı görüntülərlə bir yerdə məlumat verir. Artıq heykəllər öz-özlüyündə, özləri haqqında məlumat verir. İnsanın təsəvvürü sonsuzdur. Bu görüntülərdən də bir daha bu kəlmələr öz təsdiqini tapar. Onun sayəsində bütün dünyada yaradıcı insanlar unikal heykəllər yaradırlar. Bu yaradılışlardan bəziləri məntiqə və fizika qanunlarına ziddir. Onlar havada hərəkət edir, tərs tullanır və ya sirli texniki fəndlərlə dayanırlar. Hər bir belə işin arxasında nə qədər zəhmətin, istedadın, diqqətin dayandığını təsəvvür etmək çətin deyil. Sizi dünyanı gəzməyə və müxtəlifliyini təxəyyülünün ənənəvi ideyalarından kənara çıxdığı möhtəşəm heykəli görməyə bir daha dəvət edirik. Sözün əsr mənasında çox maraqlı bir işlərdir və söylədiyin kimi artıq heykəllər öz sözünü deyir, belə deyir. Bəli, yeri gəlmişdən elə heykəllər danışıq layihəsi yadıma düşdü, Mədəniyyət kanalında yayımlanır, zamanınız onda mütləq baxın. Bəli, proqramımızın davamında biz Azərbaycanın görkəmli bəstəkarlarından biri Fikrət Əmirov mövzusu ilə davam edirik. Belə ki, onun 100 illiyi idi. Bəli, onun 100 illiyi ilə bağlı. Dünyada geniş qeyd olunur eyni zamanda. UNESCO-da Fikrət Əmirovun 100 illiyi ilə bağlı geniş bir tədbir keçiriləcək. Bax, bu barədə istəyirik sizə məlumat verək. Mədəniyyət Nazirliyindən bizə bax, bu xəbər bildirilib. Qeyd olunub ki, 9-24 noyabr tarixlərində Parisdə keçirilən UNESCO-nun 41-ci baş konfransı çərçivəsində Fikrət Əmirovun 100 illiyi UNESCO-nun 2022-2023-cü illər üzrə yubileylər proqramına daxil edilib və yubileyin UNESCO səviyyəsində beynəlxalq miqyasda qeyd edilməsi artıq təsdiqini tapıb. Noyabrın 3-də Mədəniyyət Nazirliyinin və UNESCO-nun birgə təşkilatçılığı altında Fikrət Əmirovun 100 illik yubileyinə həsr edilmiş musiqi axşamı Parisdə. UNESCO-nun baş qərargahının konsert zalında baş tutacaq. Yubiley konsertinin rejissoru əməkdar incəsənət xadimi Ülviyyə xanım Könüldür. Xatırladaq ki, 2022-ci ildə dahi Azərbaycan bəstəkarı ictimai xadim Fikrət Əmirovun anadan olmasının 100 illiyi tamam olur və yubileyə həsr edilmiş bir sıra silsilə tədbirlər keçirilir.
Dolandı zəmanə, döndü qərinə, şairlər od tökdü yenə dilindən. Vurğunun o həsrət nəğmələrinə Şəhriyar səs verdi Təbriz elindən. Bəli, əziz tamaşaçılarımız, bax bu sətirlərdən də görünür. Bir daha təsdiqini tapır. Elə biz ədəbiyyatı, musiqini, həyatı anlayanlar, sən öz payıma deyirəm. Cənub Azərbaycan şairlərimizin, oradakı, o taydakı qardaşlarımızın vətən niskili, vətən həsrəti, istər Şimali Azərbaycanda yaşayan insanlar olsun, əlaxsus ədiblərimiz, şairlərimiz olsun, Cənubi Azərbaycanlı həmkarları ilə həm fikir olması, fikir mübadiləsi, nə bilim, öz qələmlərində onlara istinad. Bu, hər zaman Azərbaycan ədiblərinin, Azərbaycan şairlərinin, yazıçılarının, mən düşünürəm ki, ana xətti olub. Bu, qəlbdən Bəxtiyar Vahabzadənin... Bəli, məhz o dövrdə necə? Çətin idi bu mövzulara toxunmaq. Əlbəttə, 70-ci illərdə Türkmənçay sülh müqaviləsi yazmaq və Bəxtiyar Vahabzadəyə çox böyük təsirlər, çox böyük təziqlər olması, bəli, amma zaman öz sözünü deyir və zaman hər şeyi öz, necə deyərlər, vaxtında xalqa çatdırır, mən belə deyərdim. Tamam, elə doğrudur. Hal-hazırda bu şeirin davamı səslənəcək, səhv etmirəmsə, Məhz müəllifin öz dilindən. Bəxtiyar Vahabzadədən, Türkmənçay poemasından kiçik bir fragmenti sizə təqdim etmək istəyirik, əziz tamaşaçılarımız. Ey kağız parçası, əvvəl heç ikən yazılıb, qollanıb yoxdan var oldun, böyük bir millətin başını kəsən, qolunu bağlayan hökmüdar oldun. Bir eli ikiyə paraladın sən, özün kağız ikən paralanmadın, köksünə yazılan qəlb ateşindən niyə alışmadın, niyə yanmadın? Araz sərhəd doldu, əsli küləklər, sular yatağında qalxdı, köpürdü, üstü dama-dama taxta dirəklər, çayın kənarında səhv çəkib durdu. Sular, sizdən təmiz nə var dünyada? Ləkədən xalidir axı qəlbiniz, bağrınız alışıb niyə yanmadı bu çirkin əmələ qol qoyanda siz? Ey səpirsən göz yaşı sən də, keçdikcə üstündən çölün, çəmənin, səni arzulara sədd eləyəndə niyə qurmadı suların sənin? Dayanıb arazım bu tayında mən, can qardaş deyirəm, o da can deyir. Ey zaman, sorğuma cavab ver, nədən səsim yetən yerə əlim yetməyir? Qarışıb gözümdə, qarışıb aləm, dərd dərdi doğrayır, qəm qəmdən keçir. Arazın üstündən keçə bilmirəm, araz dərdim olub sinəmdən keçir. Taxta dirəkləri torpağa deyil, qoydular Füzuli divanı üstə. Yarıya bölündü 100-150 il, gəraylı, bayatı, muğam, şikəstə. Dəmir çəpərləri eşqim, diləyim, tarixim, ənənəm üstə qoydular. Yarıya bölündü canım, ciyərim, yarıya bölündü arazda sular. Taxta dirəkləri qoydular, ah, ah, qəlbimin, ruhumun, dilimin üstə, biz güldük, ağladıq yenə də ancaq, bir sazın, bir telin, bir simin üstə. Ürəkdən ürəyə nə körpü, dayan, dərdimiz dinirsə bir sazın üstə, Şəhriyar yaralı misralarından körpü salmadı mı arazın üstə? Bu taydan o taya axışdı sel tək, gözə görünməyən könül telləri, bu selin önünü nə çay, nə dirək kəsə bilməmişdir yüz ildən bəri. Bəli, əziz tamaşaçılarımız, hal-hazırda xalq şairi Bəxtiyar Vahabzadənin Gülüstan poemasından müəyyən bir fraqmenti ilə müəllifin öz dilindən eşitdik və... Davam edirik, çox maraqlı, çox önəmli bir mövzu ilə dünya şöhrətli fotoqraf Reza Deqati bizim qonağımızdırsa, bu o deməkdir ki, yenə də töhfələri var. Çox maraqlı bir sərginin açılışı bugün baş tutacaq 1 noyabr tarixində. Sərginin adına bir diqqət edin. Caspian Dreams adlanır, Xəzərin arzuları. Əslində, Xəzərin arzularında elə Reza bəyin də arzuları gizlənib desək, yəqin ki, yanılmarıq. Sabahınız xeyr olsun. Sabahınız xeyr olsun. Xoş gördük sizi. Vətəndə sizi görmək çox xoşdur. Təşəkkür edirəm ki, nə də burada məni qonaq edibsiniz. Eləyə biləm. Həm gözəl proqramıza baxırdım. Çox maraqlı idi mənə. Şəhriyardan söhbət oldu. Bəli. Bir mövzu yadıma gəldi. Şəhriyar mənim
atamdan çox yaxın dostudur. Və saat 2-3 həftədə 2 gün, 3 gün bu gələrdi bizim evimizə. Atamdan oturardılar otaqda, çay iç mağazada. Mən də bunlara çay aparardım. Balaca 7-8 yaşımda idim. Orada yaracı söhbətlər yəqin ki, baş tuturdu. Şeir deyəndə nə cür o birdən otururdu, söhbət elirdi. Aha. Birdən görürdünüz ki, deyirdi, dayan, dayan, dayan. Bir siqaret qutusu var idi. Ora qalem içində götürdü, yazırdı, sonra ödü yerinə. Nə oldu adam deyirdi, deyirdi, bir şeir gəldi başıma, onu yazmaq istəyirdim. O yadımdadır. Ondan sonra da birinci dəfə mən Bakıya gələndə, 87-də. Bəli. İlk dəfə 87-də gəlmişsiniz. İlk dəfə gələndə bura Elçin Əfəndiyev və Ramiz Əbutalibov, bunlar məni çağırmışdılar Parisdən, UNESCO-dan gəlməyə bura. Və həmişə yadımda birinci gecə bir yemək hazırlamışdılar. Orada Bəxtiyar Vahabzadə də var idi. Yəni ilk dəfə ki, ilk gecə burada bir yemək. Fərhad Xəlilovudur, Fikrət Qocaydı. Xalq rəssamı, xalq şairi, Xəyyam Mirzəzadə, bəstəkarımız, bəli. Bunlar hamısı o gecə, birinci gecə bu. Bir az əvvələ qayıdaqsın söhbətinizi. Məhəmməd Hüseyn Şəhriyardan söz açdınız bizə. Təbii ki, uşaq yaşlarında böyüdüyün ab, hava, ətraf, mühit sizi bir əsil vətəndaş kimi yetişmənizə, layiqli bir vətəndaş kimi yetişmənizə rəvac verib, mən belə deyərdim. Sahədən, istənilən sahədən, çalışdığınız istənilən sahədən asılı olmayaraq bir vətəndaş kimi yetişir insan. Siz də bax, belə nümunəvi vətəndaşlardansınız. Sizin sərginizə gəlincə, əvvəla təbrik edirik sizi. Xeyirli, uğurlu olsun. Bütün Azərbaycanımız üçün deyirik. Həmkarımın da söylədiyi kimi adı üstündə bu sərgidə nələr olacaq, nələri təqdim edəcəksiniz, hansı işlərə daha çox üstünlük vermişsiniz? Bu barədə biraz bizə bəhs edək. Edərdiniz. Bu sərgi, bu Landmark Hotel vardı birisidir, oradadır. Oranın da müdürü Eran Müdüroğlu çox belə önəmli insandır. Özü də çox mədəniyyət insanıdır. İncəsənət ilanıdır. O məni dəvət elədi ki, orada bir sərgi düzəldən Xəzər haqqında. Və mən fikir elədim, çünki o 20-ci qatdadır, orada baxanda Xəzər görsənir. Görsən, bəli, gözəl bir mənzərə var. Əslində, sərginin adı ilə o mənzərə bir-birinə tamamlayır, vəhdət var. Ona görə mən bu mövzunu fikir elədim ki, və 90-cı illərdə mən burada çox olmuşam Azərbaycanda o vaxtlarda. Həm Qarabağa çəkmişəm, ondan sonra Məcburi Qoşqunları və ondan sonra da bütün elə Bakıda, Bakının ətrafı, Azərbaycanın hər yerində qarış-bə-qarış 90-cı illərdə mən o vaxta çəkmişəm vəziyyət nəcürüdür. İndiki Xəzərlə, indiki Bakı ilə 90-cı Bakı elə ağınan qərə kimidir mənə. Yəni, o qədər burada inkişaf olubdur, o qədər dəyişilib olubdur ki, əsən adam inanmır. Və o vaxtlardır ki, bu 90-cı illərdə mən baxardım Xəzərə, arzum oydu ki, bir zaman Bakını bu cür böyük, gözəl şəhər görə biləm. Yadızdadır da 90-cı illərdə nə vəziyyətlisidir. Mənim arzum elə oydu ki, çətin dönəmlər idi. Xəzər həm Bakı olsun, Azərbaycan olsun, bütün o tayda, bu tayda hamısı gözəllik olsun. Və indi Azərbaycanı mən görürəm, olubdur. Başqa yerlər qalıbdır. Güney Azərbaycan qalıbdır hələ. O çətin vəxtləri, pis vəxtləri geçirdir. O da olacaqdır. Mütləq mən bilirəm ki, dünya bu cür inkişaf gedən həkimin, Azərbaycan çox gözəl bir nümunə ola bilər. Bütün, çox gözəl qeyd edilmişsiniz. Çox gözəl nümunədir. Bəli. Bütün bu başqa məmləkətlərə. Baxın, görün, bu 20 ildə, 30 ildə, 30 ildə demək olmaz əslində. 20 ildə bu cür inkişaf oldu bu Azərbaycanda. O birisi məmləkətlərə, baxın, indi bu ətrafda görün, nə pis vəzdə yaşayırlar. 40 ildir, 50 ildir. Onların da əgədə Azərbaycandan da çox sirvətləri vardı, neftləri var. Amma vəziyyət görə. Dövlət siyasətimizin əsas istiqaməti də bundan ibarətdir. Yəni, ölkəni inkişaf etdirmək, iqtisadi potensialını gücləndirmək. Nə gözəl ki, siz də zaman-zaman
ölkəmizə gələndə bu dəyişiklikləri görürsünüz və gözünüzdən, nəzərinizdən qaçmır və obyektivinizə həkk eləyirsiniz, fotoaparatın obyektivinə. Ola bilsin, biz burada Rıza bəy o qədər də yaşayırıq. Yəni, təbii ki, biz də baxırıq, bu prosesləri izləyirik, bunlar öz yerində. Amma yerli əhali ola bilsin ki, bunun fərqinə o qədər də varmır. Amma siz zaman-zaman ki, gəlirsiniz Bakıya və düşünürəm, hər gəlişinizdə də Bakını tanımırsınız. Özünüzün dilinizdən söyləyirəm bunları və bunu sizin dilinizdən bir məşhur və profesional bir fotoqrafın dilindən, onun obyektivindən görmək və sizin dilinizdən eşitmək həqiqətən də bizim üçün çox xoşdur. Sağ olasınız, mən minnətdaram. Mən elə deyən kimin bütün nə mənə görürəm, hamısı səbt olur da burada. Aha, beyninizdə. Beynində qalır həmişə. Ona görə indi Bakıda elə yerlərdə gedirəm, birdən yadıma düşür ki, burada bir gözəl bir bina vardı, uşaqlar oynayırlar, belə rəng verək. Deyəm, orada zibilliği deyil. 20 il bundan əvvəl bütün zibil qalanmışdı burada. Ya görürəm, bir dənə gözəl bir yer, yeni bir müze açılıbdı. Deyəm, bu müzənin yerində orada nə qədər belə çətin bir yer var idi. Əsən, qoxudan keçmək olmazdı orada. Bəli. Gözəl bir müze yaranıbdı. Yəni, bunları siz deyən kimin, mən həm fotoqraf kimi yaddaşdım da vardı, həm də gedib gələndə adam bunları görürdü. Amma yaşayəndə, hər gün gedib gələndə insanlar bilmirlər nə olur. Həm də yaradıcı insanların baxışı da fərqli olur, Rıza bəy. Sizin gördüyünüzü bəzən biz görə bilmirik. Çünki yaradıcı insanların, mən deyərdim ki, fərqli bir baxışı var. Təklif edirik ki, söhbətimizə bir balaca ara verək. Bilirik ki, Azərbaycan musiqisinə, Azərbaycan mədəniyyətinə olduğu kimi heyranlığınız var, bundan xəbərdarıq. Ona görə də bugün beynəlxalq müsabiqələr laureatı, skripka ifaçısı Nəsrin xanım Mustafayeva studiyamızın qonağıdır. Laçın ifa edəcək. Ənə gözəl. Mən Şuşədə idi siz, Xarı Bülbüldə. Yadıma düşdü, görmüşdüm orada. Görürsünüz, xüsusi olaraq. Xarı Bülbüldə çəkmişdim mən. Çox yaxşı. Nəsrin xanım, bir daha xoş gəlmişsiniz. Buyurun, eşitirik növbəti ifanızı. Bərabər Rıza bəy. Thank you.
olun Nəsrin xanım. Minnətdarım. Minnətdarım, çox sağ olun. Təşəkkür edirik. Biz davam edirik dünya şöhrətli fotoqraf Rəzə Dəqati ilə onun paytaxt Bakıda baş tutacaq, bu gün elə baş tutacaq sərgisi haqqında. İstərdim bir balaca da 1997-ci ildə çəkdiyiniz mühüm 7 foto var idi ki, hansı ki elə bu sərgidə mühüm incəsənət installasiyası şəklində izləyicilərə təqdim olacaq. Bu barədə danışaq. Bu, fotolar... bu hansı fotolar idi? Bax, o 7 foto hansı? Onu gəlib görəsin. Gəlib görmək lazımdır. Yaxşı, yaxşı. Bu sirri açmayacaq bizim üçün Rəza bəy. Amma əslində bir mövzu ki, birinci dəfədir mən bunu Azərbaycanda görürəm. Mən başqa yerlərdə, bütün məmkəlitlərdə eləmişəm. Sərgidə ki, belə həmişə məmuli sərgilərdə foto açırlar. Bəli. Mən onları biz üçün əslində özüm memaram, mən arxitektim, yarışçıdım. Elə az öncə Bakının o 20 il ərzində dəyişikliyindən danışanda sizin o baxışınızda mən onu memar yanaşmasını hiss etdim. Və yadımdadır ki, 90-cı illərdə Fərhad Xəlilovla bir günlərimə məni aparmışdı, bir köhnə dəyirmanı göstərdirdi. Deyirdi, bura... Köhnə dəyirmanı. Elə indi orada sizin sərginiz keçirilir. İndi həmə o vaxtı mən görəndə... Köhnə də, bəyaz bir bina idi. Hə, sağ olun. Onu görəndə mən demişdim, bura həm gözəl mərkəz bir yerdir. Bunu gələ adam saxlaya, yaxşı bir sərgi kimi yeri olsun, mədəniyyət mərkəzi olsun. 92-də idi bu. Sonra indi görəndə 2022-də, 30 ildən sonra... o dəyirman qalıb yerində böyük bir bina olubdu. Həman elə o landmarkda indi 3 dana bina olubdu. Və orada mən bu Xəzəri elə düzətmişəm ki, 20 metr fotoların hərəsi uzunluğu 15-20 metr və yüksəkliyi 7 metr, 5 metrdir belə, bu cür belə böyükdür. Və binanın içərisi hamısı elə bir ki, foto ilə tutulubdur, Xəzər fotosudur. Hətta o binanın sütunları da, böyük sütunları da, onu da hamısı Xəzərin şəkilləri iləndir. Ora girəndə adam bilmir ki, nəftaşdadır, Xəzərdəsən, ora Xəzərdir, burada baxsız görürsünüz Xəzərdir. Belə bir installasyon eləmişəm ki, insan orada olanda elə bir ki, doğrudan siz deyən kimin, bir Xəzərdədir, Xəzəri. Real olaraq onu verə bilmirsiniz. Biraz, mən belə anladım ki, Rıza bəy, biraz uzaqdan baxmaq gərəkir də o fotolara. Çünki yetərincə böyük bir miqyasdadır. Geniş ölçülərdədir. Elə düzətmişəm ki, yox, elə rahat hər dəyəndən baxsınız. Hər rakursdan o gözəlliyi görə biləcək. Görmək olur. Sərginin digər maraqlı tərəfi ondan ibarət ki, Rıza bəy şəxsən özü bugün orada olacaq və hər foto haqqında sərgi izləyicilərinə məlumat verəcək. Düzdür, bugün dəvət çox olubdur və bu daimi olacaqdır. Yəni, belə sərgilər ki, 10 gün, 15 gün olarsa, bu elə bir düzəltmişib ki, daimi qalacaqdır orada. 20-ci, bu landmarkın 20-ci qartında olacaqdır və orada çox tədbirli zətlər də geçirir. Axşam da gözəl yaxçıdır işıqla, günüz də süb işıqı ilə yaxçı olur. Yəni, doğrudan maraqlı yerdir belə. Həqiqətən də... Öz ölkəmiz olduğu üçün demirik, sevimli paytaxtımız olduğu üçün demirik, amma Xəzər Bakıya xüsusi gözəllik qatır. O qədimliyin fonunda müasir yenilənən Bakı Xəzərə, Xəzər də Bakıya çox yaraşır. Nə gözəl ki, sizin kimi fotoqrafların obyektivindən də bu görüntülər öz əksini tapır. Daha çox dünya ictimaiyyətinə, daha çox dünya izləyicisinə çatdırmaq imkanımız var ölkəmizin gözəlliklərini. Bir də ki, Araz da Xəzərə yəlib dökülür. Və bu, indi, bilmirəm, indi bunu çalırdı Arazı, onu mənə görə hazırlamışdınız, amma bu mənim uşaqlıqdan... Məsələ ona görə yaracı heyətiniz, sizə bəli, hürmət əlaməti olaraq, diskusiyası olaraq dəvət etmişsiniz. Ki, 1 septembrdakı Laçın azad oldu. Mən ora gedim, birinci jurnalist idim mən, Laçinə girdim və maşında elə bunu qoymuşdum, ay Laçin, can Laçin. Ay, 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 nə gözəl, nə gözəl. Əslində, üzr istəyirəm, çox maraqlı tarixi anlardır, siz də bölüşürsünüz bizimlə o yaşadığınız qələbə xəbərlərini eşidib, ilk o işğaldan azad olunan, torpaqlara ayaq bastığınız o təəssüratları, insan yenə eyni həyəcanı, eyni hissi yaşayır.
Sağ olun. Rıza Bey, çok sağ olun. Biz size teşekkür ederiz. Sergide de işinizde bol bol naliyetler arzuluyoruz, uğurlar arzuluyoruz. Ve sergi tam farklı bir formatta təqdim olunacaq həm Bakımızın qonaqlarına, həm yerli əhaliyə və siz özünüz də oradasınız. Mən düşünürəm, insanlar seçim qarşısında qalacaqlar. Həm sizi görəcəklər, sizə baxacaqlar, həm də sizin əl işləriniz, möhtəşəm əl işləriniz o yeni formatda, bir fərqli formatda təqdim olunacaq. Çox xoş oldu gəlişiniz. Məhəmməd Seyirdən, Şəhriyardan başladıq, Ay Laçından danışdıq. Mən istəyirəm sizin üçün bu arada öz mahnımı ifa edeyim, yeni yazdırmışam. Mərd oğullar. Bəli, vətənin keşiyini çəkən, vətəni düşmən tapdağından azad edən bütün qəhrəmanlarımıza həsr olunur. Azərbaycan Respublikasının əməkdar artisti Rəşad İlyasovun ifası ilə proqramımızı yekunlaşdıracaq. Bugün onun günüdür, bugün onun doğum günüdür. Bir daha ürəkdən təbrik eləyirik. Və düşünürəm, bu ifa həm də Rəza bəyə gözəl bir hədiyə olacaq sizin ifanız. Bütün tamaşaçılarımıza təşəkkürümüzü bildirir. Səhəri bizimlə açan, xoş günümüzə şahidlik eləyən hər kəsə təşəkkür edirik. Burada səmimi söhbət baş tutur. Bütün yaracı heyətimiz iş başındadır. Bizim proqramımız efri yekunlaşdırandan sonra siz Mədəniyyət kanalında qalın. Çünki bizi birləşdirən dəyər Mədəniyyət kanalı məhz sizin üçün çalışır. Dünya şöhrətli fotoqraf Rəza Dəqati qonağımız idi və Rəşad İlyasovun ifası ilə proqramımızı yekunlaşdırır.